İran'ın sevilen mühendisi Ali Pormehir yeni mahnısını ekskluzif olarak her şey dahilde seslendirecek. Vasif Məhərrəmli heç kimin bilmədiyi sevgisindən danışacaq. Onun açıqlamaları hamını şoka salacaq. Doğru əvətə gedir. Türkan Məmmədlidən baş verənlərə fərqli yanaşma. Həmkarları ilə davaları onların sənətindən daha çox oxunur. Nur Cəfərli, hər şey daxildə. Hər şey daxil. Birazdan Xəzərdə. Boynalarında kızıl gülər, üfüq saçar səhər səhər. Sabahınız xeyir olsun. Mənim səsim də tutulub. İnşallah da ki, bir-iki gündə belə getsə, mən xəstələrim efirə çıxmaram. Çünki mənim evim o qədər buzxanadır ki, qaz yoxdur evdə. İki dənə kondisioner işləyir. Nərimanov rayonu Gülarə Qədirbəyov küçəsi 14, 16, 18. Çox xahiş edirəm. Bu qazı çəkmişik, Azərqaz sağ olsun. Sayğaclar nə bilim, nə qədər gəlməyib, amma mən də insanam. Mən soyuqdan yata bilmirəm. Çimib yatıram. Səhər dururam, belə səsinə tamaşaçıların qabağına çıxmaq olmur, çox xahiş edirəm. Svis MTK-nın rəhbərliyindən, bir də Nərimanov rayonu qaz idarəsindən çox xahiş edirəm. İmkan dairəsində binamıza qazı tez zamanda verin, çünki soyuqdan gəlmək olmur. Məcbur olub təzdən xırdalına köçəcəm, çünki orada qaz var. Sabahınız xeyir olsun, cüməviz mübarək olsun. Allah təala bu cümə günü etdiyiniz duaları qəbul eləsin. Allah təala səngərdə, indi mən bir damcı evdə, soyuqda qala bilmirəm, səsim tutulur, amma gör bizim iqid əskərlərimiz səngərdə, o Murov dağda, qarda, nə bilim, 30 dərəcə, 40 dərəcə, qar orada çox olaraq soyuq, orada olur. Əskərlərdə olmuşsunuz da? Bəli, əlbəttə. O səngərlərdə doğrudan da yatmaq olmaz, özü tək diyanırsan da o, nə deyirlər ona, mən əskərdə olmamışam. Posta, post. Neçə dəqiq, bir saat diyanırsınız, yox, neçə saat, iki saatdan bir... İki saatdan bir dəyişilir. Dəyişirsiniz, doğru. Amma orada qətiyyəndə yatmaq olmaz. Çünki orada qara oldu. Amma gəlib yoxlayırlar. Bəli, əlbəttə. 2-3 dəfə yoxlayırlar. Dalga TV-də bir kinoya baxdım. Orada bir qız var idi. Pakistanla Hindistan arasında o vaxtı daha müharibə idi. O qız da səhvən o qatardan düşür. Bir dənə uşağı orada keçini xilas edəməyə görə. Balaca quzu balasıdır məncə. Orada bilirəm ki, o posta diyanlar əskərlər. Oradan gəlirlər, keçirlər, yoxlayırlar ki, yatıb ya yox. Deməli, siz də onu keçmişsiniz. Bəli. Allah əskərlərimizi qorusun, Allah taala ölkəmizə əminamanlıq eləsin. Ölkəmiz dünyada ən sabit ölkələr arasında ön pillələrdədir ki, həm bizim Daxili İşlər Nazirliyimiz, həm bizim Müdafiə Nazirliyimiz, həm sərhəd qoşunlarımız, bütün bizim bizi qoruyan, istər Milli Təhlükəsizlik Nazirliyimiz, bütün əməkdaşları o qədər operativ çalışır ki, biz sakit, firavan, bu bayram günləri gördünüz ki, şükür Allaha, ölkəmizə gələn turistlər də gəldi, sağ-salamat getdi, nə ixtişaşlar oldu, nə bir şey, amma xarici ölkələrdə gördünüz, baxmayaraq ki, onların bayramıdır, xristiyanlardır, o bütün günü orada, gah orada dedilər, yalandan dedilər, filan şey var, filan şey var, Allah ölkəmizi qorusun. Bu günləri də
qonaqlarımız çox maraqlıdırlar və qonaqlarımızın içində elə bir qonaq var ki, hər zaman yəni ki, çayın o tərəfindən də, yəni İrandan bizə qonaq gələndə əli boş gəlmir. Hər zaman yeni mahnıları ilə gəlir və bugün də, bugün onun oxuduğu mahnı Bakının qızlarına aiddir. Amma təsadüfə bax, o da bugün yadıma düşüb. Bayaqları Vasif Məhərrəmli bizim Respublikamızın əməkdar artistinin söhbət əsnasında yadıma düşdü ki, Vasif Məhərrəmli də Bakının qızları mahnısını oxuyub. İndi görək o mahnı ilə bu mahnının arasında hansı bir oxşarlıq deməyək, tərifi və tənqidi olacaq. Çünki ikisi də heç dəvət edəndə hiç yadıma düşməmişdi o. Amma bugün Vasif Məhərrəmlinin danışanda dedim, ah, doğrudan sən də bunu oxumusan və tamaşaçılar da bizə bugün zəng vura bilər. 404-31-15 həm kimi saat gündü zəng vurub bizə öz Günarə xanım ya da yuxarıda bizdə dostumuz var ya da kimdir bilməm orada. Azaddır, kimdir? Azaddır orada. Başqa adam deyir ki, hə, Azaddır bizim yox, elə bildim, başqa adam oturur telefonda. Azad oradadır bizim müxbirimiz. Zəng vurun, bəlkə özünüz bağlanmaq istəyirsiniz, təbriklərinizi deyin. Biz də təbrik edirik, siz də ailəvizlə oturun, isti çay qoyun evinizdə. Elə bizə baxın, çünki gözəl mahnılar, gözəl müsahibə, burada söhbətlər olacaq. Gəlin, ilk öncə mən hər gün səhər dururuq. Hara ilə biz məlumatlanırıq? Biz saytlara giririk və ən doğru saytları biz çalışırıq, neyiniyək? Onları izləyək ki, onlardan doğru məlumat alaq. Bugün bir nəfər məsəl üçün yalandan bir məlumat yazır və deyir, bizə istinad vermir, deyir, biz bu məlumatı almışıq. Haradan alıb, yatıb, yuxuda görürüm, neyiniyib, bilmirəm, amma yazır. Sonra da deyir ki, mən jurnalistəm də, amma yox. Jurnalistikanı keçmək lazımdır, jurnalistika məktəbini, jurnalistikaya təməl qoyanları tanımaq lazımdır ki, ondan sonra özü jurnalist deyərsən. Bugün də News 24 saytı baxmayaraq ki, çox az bir müddət açıb, amma oxucu kütləsi çoxdur və mən çox vaxtı oradan hət istər dünyada baş verən hadisələr, istər siyasi, sosial, show biznes hadisələri oradan götürürüm və çox müğənnilər gedir orayla niyə müqavilə bağlıyır? Çünki onlar öz hüquqlarını ora, yəni mətbuat hüquqlarını onlara həvalə edirlər ki, onlar haqqında başqa yerdə pis məlumatlar çıxmasın. Ona görə News 24 saytının baş redaktoru dostum Türkan Məmmədini istəyirəm ilk öncə dəvət edeyim. Xoş gəlib, səfa gətirib. Bizdən ayaq kəsən gözəl, bizdən ayaq kəsən gözəl. Sabahınız xeyir. Gəl elə növbəti xanım qonağımızı çağıraq. O da bizim verilişdə olmuşdu və çoxdandır da gəlmir. Əslində, Nur Cəfərli gələndə iddialı gəldi. Amma biraz başı qarışdı, yoxsa havalar biraz toylarına başı qarışdı. Biraz gündəmdə az oldu. Əslində, açıqlamalar da çox vermir ki, gündəmdə qalsın. Bəziləri kimi gündə bir-birinə söz atmır. Amma mənə elə gəl ki, bugün də onun deyəcəkləri var. Gəlin elə Gənc ifaçı olsa da efirimizdə üçüncü dəfədə qonaqdır. Nur Cəfərli, xoş gəlib, səfa gətirib. Nur saçırsan yerə göyə, nur saçırsan yerə göyə, sən bir günəş, parlaq ulduz, Bakılınız. Siz Vasif Məhərrəmli mahnısını niyə oxudunuz ki? Nur üçün, Nur Bakılıdır. Nur Bakılıdır. Nur saçırsan deyə, hə? Başqa mahnı oxuma olmazdı. Olar, niyə olmur? Ay xanım, xanım, gözəl xanım. Siz indi güya də, ay Allah. Sən bildiyin qədər də çəkirsən, bunu bilirsən. Allah səni mənim qarşıma bilsə, niyə çıxardım? Ki, mən səni burada biyabır edeyim hərdən. Hərdən. Bu, ona görə sən, mən. Çünki sən, mən deməsəydim Bakı qızları da, ya Bakılı, ya o da Vasifində, bu da. Amma yaxşıdır ki, bilirlər. Dürən, amma bilər ki, Üzeyri mahnısını bilmirik. Instagramda sizi O qədər tərifləyiblər, Üzeyir sevənlər. O qədər sizə xoş sözlər yazıblar ki, buradan olan hamısını salamını sizə çatdırıram. Salam, Torik sizin günahınızdır. Günahlarınızdır burada qabağınıza çıxır. Yox, bir söz deməndir, amma girmişəm, birinə yazdım ki, birəm Üzeyirin fanatıdır, mənə tezim. Yazmışam, baxı, onlar axı, heç nə demədim. Yox, dedilər ki, bilmədilər. Deməm, deyəm, onlar məcburdur hamının mahnısını bilsin. Onlar sağa məcburlar ki, biz Elton'un hansı mahnısını bilmirik, normal baxaram. Çünki bu yazıqların beyni kompüter diyor ki, proqram yazasın bana. Valla, Üzeyir çox mədəni olandı, amma mən də bilmədim. Ay, başıma dön, bu normaldır. Bilməyə bilərsiniz. Siz Əli Porumeynin mahnısı bilməm, biz naz eləmə, ninni, ninni. Bir dənə o yerini bilirəm. Biz də o yerini bilirəm. Amma onu da, hətta o qız, bilirsiniz, New York-a gedmişdi o qız, uşaq.
Onur'un şeklini çekimler videosunda o palaca kızları o belediyede. Kara saçlı. O sonra gitmişti New York'ta tapmışlar. Azerbaycan'da gitmişti biliyorsunuz bu kimdi. Kendine söz açtığımız çayın o yanında. 30 milyon Azerbaycanlılara salamlayan benim de dostlarım var. Tebriz'den yazılılar. Hatta talebe dostum var ki Milat Dağı'da yazıp bana ki bir tane Ali Pormey'nin mahnısı var. Onu indi bilmirəm. Deyil, onu açan oxuyacağım. Ya futbola aiddir, ya nədir təsəvvürlü fanatları ucaya yazıb. Gəlin, ifasız. Ali Pormey'ni Ali İfa ilə çağırmırıq. Ali Pormey'ni ifasız çağırırıq indi. Ali Pormey gəlsin ifasız, sonra ifa edəcək. Çünki ona bəzi suallarım var. Bugün amma ekskluziv mahnı ilə gəlib ki, hansını ki o indi yox, ikinci hissədə oxuyacağım. Amma hələ ki, Ali'ni çağırıram ifasız, Ali xoş gəlib, səfa gətirib. Ali'dən soruşayım, görüm, afət fərman qızı ilə problemi əll olunub, yoxsa yox. Buyursun, Ali, xoş gəlib, səfa gətirib. Ali, xoş gəlmişsən. Salam. Ağa Halil Çetori, xübəsdir. Yaxşıyam. Yaxşı. İndi mən farsça danışıram, sən Azərbaycanlı. Mən türkəm, Azərbaycanlıyam. Amma hər dili bilmək yaxşıdır. Deyir, neçə dili bilən neçə insan saylar. Ana dilin bilən... Sən mikrofon var, başıva durun, bunu ver mənə. Ağa, mikrofon nə belə şeydir, tulla oyana gitsin. Deyir, neçə dili bilən neçə insan saylar. Ana dilin bilməyən necə insan saylar. Valla biz ana dilim, mən hərdən bəzi müğənniləri qınıyıram ki, 3 gün gedirlər Türkiyədə qalırlar, gələndə müsahibə verəndə deyir ki, nə qədər danışdın? Nə qədər gediyorum, oya gedirdim, nəmin ki, ki, indi orada gedib o qədər oturub türklərlə danışıb. Öz dilində, amma elə müğənnilərimiz var ki, sağ olsun, gedirlər hətta Türkiyədə, efirlərdə də Azərbaycanda danışırlar, ona görə də onları buradan salamlayıram. Biz elə əsr elə türk dili bizim Azərbaycan dilimizdir. Əlbəttə. Ərzurumda, Karsda, İğdırda və bütün o bölgələrdə sırf bax, biz danışdığımız dildə danışırlar. Ona görə də eşq olsun dünyada yaşayan 50 milyon Azərbaycanlıdır. Buyurun. Mən İran Respublikasında olaraq milli dilimiz farsıdır. Amma bunu deməliyəm ki, mən hər zaman dırnaqdan başımı düşünəcəm Azərbaycan Türkiyə. Yaşasın Azərbaycan. Doğrudan da. Sağ ol. Mən video çəkib paylaşdım. Orada da heç kimi xaricdə deyə bilmirdim ki, 3 dəfə paylaşdım. Çəkdim ki, yaxşı danışımdır. Baxma, bir nəfər gəldi xarici adam, dedim ki, bir dənə video çəkməni. O da bir dəqiqəni gücdən deyəndir. Sonra verdi, getdi. Bir soruşmadı, yaxşı. Mən orada bir söz vurguladım. Doğrudan da bu mənim içimdən gəldi. Biz yalnız dekabrın 31-ə həmrəy olmamalıyıq. Biz 365 günün 365-i də həmrəy olmalıyıq ki, dünyada, valla, bu boyda deyə erməni. 2 milyon deyə dünyada, 2 milyon. Yəni, 50 milyon neçə, 0-da 10% eləmirəyi bilir. Amma görün, orada Fransada yaşayan bir görbəgöründə ölüb o. Zəlzələ vaxtı bütün pulunu köçürtdü Ermənistana ki, zəlzələ olub, buradan biri çıxır, oradan biri. Amma bizim o qədər uğurlarımız olur. Bu yaxınlarda mən eşitim, hansısa Rusiyanın bölgəsində ya da haradasa Azərbaycanlı xanım, prokuror seçilib orada. Yəni, bizim də uğurlarımız olur. Bunları da sevinək və bunları tənqid yox, tərif edək. Hər birimizin, mənim də atam millət vəkili olsa, mən metroda gəzməyəcəm. Mənim də atam vəzifədə olsa, bugün iki dənə, nə bilim, Talkuçkada bu boyda köşkü olanlar elə özlərini aparır, can güdənlə gəzir olanları. Bu dünyanın hər yerində var. Siz elə bilirsiniz ki, Amerikada Trump'ın mavinin oğlu çıxır elə metroya minir, kimisə görür, deyir, əyləşə bilirsən mən kimə filan kəs. Yox, o bir dənə yalnız bizdə var belə şey. Yəni, hər bir yerdə bu belədir. Ona görə də Allah ölkəmizi qorusun satqınlardan, xainlərdən. Amma indi isə mən istəyirəm dəvət edeyim, ölkəmizin, müstəqilliyimizin 100 illik ərəfəsində çox insanlar özləri sevincli hadisələr yaşadılar. Düzdür, Vasif bir az ondan qabaq yaşadı, amma o ərəfələrə yaxın oldu. Niyə? Çünki İnsan əziyyət çəkdi və bu günləri devlət tərəfindən verilən ad hər bir insana bir məsuliyyətdir. O məsuliyyət ki, o bilməlidir ki, sən nə istədiyi vefirdə danışa bilməzsən. Sən gərək, kaş elə hamı, istər xalq artistlərimiz, bəziləri, əməkdar artistlərimiz, heç olmasa o adlarına hörmət qoyub, istər müsahibə verəndə, istər kimiyyəsi qalma-qal yaşayanda, o statusu saxlaya biləkdilər. Ona görə ifasını istəyirəm, dəvət edirəm, Respublikamız əməkdar artisti, sevimli ifaçı Vasif Məhərrəmli. Xoş gəlib, səfa gətirib. Buyursun. Thank you.
sensiz geçen günlerim çetin olsa da yaşamak zulmetten beter olsa da yüreği parçalanır kader olsa da sanma ki severim ben senden sonra sensiz geçen günlerim çetin olsa da yaşamak zulmetten beter olsa ben senden sonra sensiz seni yaşamak çetin olsa da bağrımda kasırga tufan olsa da ömür yollarıma hicran atsa da sanma ki severim kalbime yara salsa da sevgin yüreğimde bir yük olsa da seni düşündükçe gözüm dolsa da sanma ki severim ben senden sonra yokluğum kalbime yara salsa da sevgin severim ben senden sonra sensiz seni yaşamak çetin olsa da bağrımda kasırga tufan kopsa da yollarıma şınar atsa da sanma ki severim Aslında Vasif'in mahnısı sanma ki severim senden sonra. Sen bilirsen de ben Vasif'ten iki gün bundan kaba bir şey öğrenmişim. Bunu bilirsen Vasif'in ilk sevgisi hard olup nece olup bunu hele danışmayacak. Hoş geldin Vasif. Teşekkür ederim Toruk. Davetin için çok sağ ol. Demek 2019 yılın 3. günü yaşıyoruz. 4. günü yaşıyoruz. Ben fırsattan istifadə edip bütün mikrofonum var. Bütün xalqımızı, elimizi, obamızı, xaricdə yaşayan soydaşlarımızı, bizi hal-hazırdan Təbrizdən, bəli, Tehrandan, Ərdəbildən, Astaradan dinləyən və izləyən tamaşaçılarımızın hamısının yeni ili mübarək olsun. Düzdür, İranda yeni il deyil. Yox, onlarda tolerantlıq niyə var? Sənə deyim, orada neçə ölkə, neçə cürə, xristiyanlar da var. Orada var xristiyanlar, necə? Xristiyan var, yox. İslam Respublikası olsa da eləyirlər. Təqvim birdir, deyəsən. Yox, eləyən eləyir.
Neyse elin eləsin. Əsas yeni il təqdim. Hər bayram mübarək olsun. Burada oturanları da salamlayıram hər kəsi. Tolib, Türkan, Əli qardaşım və Nur xanım. Nur Cəfərli. Vasifarda keçirdin yeni il. Ailə önündən yoxsa təqdim deyirdin. Sən özün istəmədin. Çünki keçən yeni il proqramlardaydın. Bu il dedin ki, həvəsli bəsli yoruldun. Sözün düzü... Day toylardan qazandın da yuxdun balışın altına. Sözün düzü, qızım Əfşan çox ciddi şəkildə hazırlaşır, bilirsiniz. Ona görə də onun cəmi 2-3 gün vaxtı vardı. Onu mən yəni qıra bilməzdim. Amma çox xoşuma gəlir ki, şov biznes nümayəndələri ailə canlı olanda, yalandan göstəriş üçün yox. Ailə canlı olandı. Vasif qızına ad gün eləmişdi. Bir neçə il bundan qabaq. Mənim hər şey yadımdadır. Mən biraz arşivim mənim beynimdə deyilim. Və mən o qız Vasifin ailəsini buradan salamlayıram və mən hər dəfə filmdə deyirəm, Vasif hər insanı öz ailəsinə buraxmır. Yəni, prodüsorlardan söhbək ki, amma mən Vasifin bacısını buradan salamlayıram, gəlin bacımızı salamlayıram. Mən Vasifin, Vasif öz evdə olmayıb, məni göndərib ki, ged orada bir əmanət var, götür filan kəsə çatdır, mən gedmişəm. Yəni ki, hər adam bunu eləmir, çünki ailə biraz qapalı olur. Əli, bilmirəm, sizdə orada şov biznesdə necədir, bizdədir, sizdədir. Çünki burada elə söhbətlər hərdən gəzir ki, Türkiyənin dillərinin jurnalisti bir insan hər adamı evinə qoymağa qorxur. Qoyarsan evinə şapşapla gəzər, geyib deyər ki, ayaqların gəzirdi evdə. Nəmçırıq corabla. O qədər sözbaz olublar ki. Ona görə Vasif biraz belə şeydən gözü o qədər görüb, çəkinir. Ehtiyat edir. Səndə də mi elədi ki, məsəl üçün, sən keçən dəfə mənə qızımın şəkilini göstərdin. Bir tamaşaçımız bizə etdi ki, bu qızın şəkilini başqa kanalda Lamiya xanım, bizim dostumuz var. Lamiya Ələkbər var, liderdə veriliş aparandı. Orada göstərmişmisən sən o vaxtı. Zaurda onda, 5-də 1 zaurda göstərmiş. Bəs tamaşaçı mən onu göndərdi. Dedim ki, qızınla bir yerdə efirdə olmasan. Ha, ola bilər. Bax, gör, amma olmasan da deməli. Gördün mənim yadımdan çıxdı. Amma tamaşaçılar diqqətlə baxır, ona görə çox sağ ol. Bugün də yeni mahnı oxumusan, mən o mahnını eşitmişəm. Sağ ol. Göstərdin mi Azərbaycanlı dostlarıma? Bəli, göstərdim. Bəyəndilər mi? Bəyəndilər. Bəyəndilər biraz miksində dad var idi ki, dünən mən gecənin saatlarına can qaldım və o problemi həll elədim. Elədir. Bugün tamaşaçılar bir səsin üstündə bir dənə parça sərmişdilər. O parçanı götürdüm mən. Ekskluziv olaraq Əli Pormeydən gözəl bir ifa olacaq. Nur, haralardasın? Ay, mən belə gəlirəm. Ay, belə... Burax, Rasim gəlir. Gələndə amma elə deyil. 2010... Belə də ki, Tolib, gənc ifaçların içində elə... Yox, toylarda görürəm səni Instagramda, hərdən birdən lint. Amma efirlərdə yoxsa, ay, rəqqaslarla gəldi, mahnı ilə, sonra nə oldu? Şeydir, mən oldu zəni, ha? Yoxsa da, sonra iş hazırlayıram. İstəyirəm, yaxşı gəlim, keyfiyyətli gəlim. Nə hazırlayırsan? Bax, yeni bir projemiz hazırlanır. Nə? Nə projedir o? Deməyəcəm, qoy sürpriz olsun. Açına hazırlaşır. Az qalıbdır, səfisiyyəm az qalıb, yanvarın axırına uzağı. Türkan, bax, gənc müğənlər deyəndə ki, Nur da indi onun üçün. Bugün gənc müğənlər ən çox indi sizin saytda yox, başqa saytlar var ki, bəzilərində. Hər gün gündən, filan xanım bugün maşının qapısını sağ tərəfdən açdı, düşəndə sol ayağı ilə düşdü, suşunu görün necə yedi, götürdü belə, belə yavaş-yavaş onu belə elədi, datdı olmanı, bu belə şeylər, nə qədər İndi bu nədir? Onların bir zamanı vardı, mən üzr istəyirəm. İndi də var, yəni. Dükkandan qabaq mən deyim. Yəni, bax, mən 99-2000-ci illərdə başlı qızla profesional səhnəyə gəldim. O vaxtlar, məsələn, 2001, 2002, 2003, 2005-2006-ya bax, belə bu vaxtda, 10 il qabağa qədər, belə deyək, 8-ə qədər, bu şeylərin bir az duzu vardı. Yəni, belə də o vaxtı Türkan xatırlayırsa, nə deyirlər, o gizli çəkilişə nə deyildir? Paparazzılar falanlar vardı. Amma indi mənə elə gəlir. Sən niyə düşmürsən o paparazzıları? Deməli, qoymursan. Özün qoymursan, düzdür. Bizdə heç paparazzı da o səviyyədə formalaşmayıb. Yox, zamanında bir şey deyim. Yox, gərək. Hansı sarı jurnalı vardı o? Sarı da vardı, yox. Qurbalı mənə deyir ki, deyən belə yalanlar. Gül çəkim sənə. Yox, yox, o da vardı. Amma ciddi deyim sizə, məsələn, vardı ki, məsələn, bir dəfə mən maşından gedirəm, saxladım, bir yerdən əmnə saldım, sonra nesə elədim, filan elədim. Sən demə məni
Magazin çəkir. O başqa olar. Olar, sən necə? Magazin mən səkir, oradan bilmişəm ki, magazin mənə artıq bu əsl paparazzadır. Bir də var ki, mən gələcəm, orada o hər şey daxil sözünün qabında belə deyəcəm, başımı belə tutacam, sən də çəkərsən, o iş deyil. Gizlədirlər öz jurnalistlərin ki, mən gələcəm, güya xəbərin yoxdur, bəs mən əməliyyat keçirdirəm, sən məni buraxacaq. Mən indi buradan sən Emin Bədəlovu salamlayıram, bilir Səidə Sultanı. O vaxtı yazıq Səidə hər zaman öz sadəliyinin bəlasına düşündü. Eminlə onun şəklini çəkmişdilər. Güya onlar indi Emin'de ailəlidir. Allah balasını saxlasın. Səadəti öpürəm, onu çox istəyirəm buradan. Yalandan güya öpüşürsünüz. Köyünü evin yaxasını belə tut. Qızı biabır elədilər. İndi üstündən 15 il keçib. Kimsə təzdən bunu çıxardı. Vay, ayıb olsun. Daha demirlər ki, onda Instagram yox idi, bunlar olandı. Mənim ya da ki, Vasifin o şəkilləri o vaxt olandı, onda Instagram yox idi. O indi çıxanlar Instagramdan ulduz olublar hamısı. Biz 16 ildir gələndə, biz onda çəkdiklərimizi, telefonu çəksəydi, indi bizə nə olardı? İkinci müharibə olardı. Ona görə belə yoxdur. Əli, sizdə orada İranda magazin deyilən bir şey varmı? Yəni çəkirlər, gizlidir. Bu həddə yox. Bu həddə yox. Amma var. Amma var, bəli. Amma mən istəyərdim ki, Azərbaycan Türkiyə kimi olsun. Gedir Antalya'da, ağacın dibində yatır ki, Sibelcan ya da ki, məsələn ki, Ajda Pekan yaxtıda gəzəndə bir dənə kupanlıqda çıxsın, onu qıraqdan çəkir. Ona görə biz nə qədər pul alır jurnalist. Amma bizdə, mən bir xəbər biləm, yığıram Türkan. Flankes belə bir şey edeyim. Pulsuz evə verirəm buna xəbəri. Patlayır o xəbər. Amma xəbərçilik eləmirəm. Sonra başlamamı çıxardı onu. 20 manatımı verir. 20 manatlıq xəbər. Yoxsa 20 manatlıq. 20 manatlıq xəbərdir. Türkan, bugün niyə şov biznesi marağı yoxdur? Mən insanların yazılarını görürəm və hər sizin izləyirəm, başqa saytlar var ki, dost saytlar, izləyirəm, altda yazılır ki, biz bezliyə eyni bu adam haqqında, nə qədər yazdınız, bildik də indi bu ulduzdur, bildik ki, bu əl çatmazdır, bu primadonlar, primagemadır, bildik. Cəmat Uşay başqa bir şey istəyir, məncə. Əvvəl əgər bir layihəni oxumurdularsa, qalmaqal oxuyurdular. İndi qalmaqal da oxuyanda söylürlər o adamı. Amma indi əvvəl qalmaqal daha çox oxunur, düzün deyim. Amma indi əgər yaxşı bir iş varsa, valla o işə maraq qalmaqaldan çox olub. Amma tamaşaçıların bəziləri çox vəfasızdır. Bir gün içində səni qəhrəman edərlər, bir gün içində səni yıxıb sürüyərlər. Bir dəqiqə sən 10 gün dalbadan elədiyin yaxşılığında. Biz robot deyirik, bizim hər birimizin səhvi var. Səhvsiz yalnız Rəbbimizdir. Ondan başqa hər bir bəndənin səhvi var. Sosial problem yaşayanlardan elən çox sənsən, çünki bəzən fikirlərini yanlış izah eləyə bilirsən və sən olursan xalq düşməni. Bir dəqiqənin içində. Instagramda mən verişdə demişəm ki, bəs belə-belə ulduz həyatı yaşamaq. Elə deməmişdim mən. Röyə ulduz həyatı yaşayırdınız mı səndə? Yox, mən demişəm. Röyə nə həyatı yaşayır? Aygün Kazımova, Röyə, Zülfiyə Xan Babayeva, Tayyip Ağayev bunlar. Yox, Röyə ulduz həyatı yaşamaq başqa şeydir. Mən demişdim ki, bəziləri kvartrant, yəni kirayə evə köçürlər ki, bəziləri. O bir də bizim evdə çəkiliş olanda. Çünki bunlar ulduz həyatı yaşasınlar. Rövşənə xan da mənə dedi, bəs ulduz həyatı. Mən dedim, yox, ulduz başqa şeydir, ulduz həyatı yaşamaq. Amma bir şey deyim, biraz düzəliş edeyim də. Yəni, ulduz nə deməkdir? Əl çatılmaz deməkdir. Yəni, buna heç cürə çatılmaq mümkün deyil. Yox, amma üzr istəyirəm. Yox, bir üzr istəyirəm. Yox, sözüm deyil. Sən 100 nəfər arasında gelirsən, sən tanıyırlarsa, sən ulduzsan. Bilsən niyə? Sən seçilmişlərdənsən, mən özümü qıraq saymıram. Mən özümü qıraqdan saymıram ki, yəni, mən burada deyiləm, buradayam. Yəni, mən öz yerimi də, yurdumu da əla biləməm. Ulduz o demək Yox, başa düşürəm. Amma mənə belə gəlir ki, mən bir balaca düzəliş orada fikrimi dedim, düz başa düşməyiblər. Bəli, bunlar ulduzdurlar. Amma bir şey deyim də, mənə elə gəlir ki, bugün biz hamımız çıxıb toylarda, səhnədə, insanların qarşısında çıxırıqsa, çıxış eləyiriksə, biz artıq əl çatmadan bir az, yəni əl çatmış oluruq. Alim Qasımov dünya şöhrətli ulduzumuzdur. Alim müəllim məclislərə gedir. Çünki insanların arzusudur, amma Alim Qasımovu sən... Bu yaxınada bir yerdə toylar olduq. Mən sənə bir məclis danışmışdım. Orada Alim Qasımov gəlmişdir. Mənsum İbrahimov dünyanı gəzir. Bu normaldır. Tarkan da toya gedir. Qurban 11, 2 Marçini Bakıya toya... Şakira dünya ulduzuydu toya gələrdi. Toy! Bu bilirsiniz nədir? Moskvada toylar olur ki, deyə görmürsən də bilirsiniz kimlər gəlir. Elton John-u gətirirlər, piyaninasına oturur orada Elton John sir deyə. Hansı ki, İngiltərənin kraliçası ona sir adı verir. O da ki, o nə deməkdi ki, o ad deyil, o ad hər adama verilmə, o yalnız kral ailəsindən yaxın adamlara verilmə. Biz bir dəfə toyda olduq, Kibari orada, Didəm orada, Orhan Ulmaz orada, yəni sən də ulduzsan. Bugün bu xanım bura çıxıbsa, yox ki, ulduz sözün mənasında, yəni tanınmış deməkdir.
Valla bilsen niye? Bir var ulduzlar bu günleri kimse çıxır mənim Instagram'da tərxiyyeli bir olardı ulduzlar. Yok, mən özümü oradan qıraqda saymıram. Mən demirəm ki, mən ulduz deyiləm. Çox şükürlər olsun Allaha. Bugün dövlətimlə mənə şərafətləndirib, mənə fəxrat verib. Yəni bugün 7'dən 77'ye. Məsələn, mən bilirəm ki, məni İranda çox sevirlər. Nə qədər mənə Instagram'dan yazırlar, nə qədər deyirlər bayaqları Əli bəy də dedi. Məsələn, mən gedib İsveçrədə konsert vermişəm, yəni konsert proqramlarından çıxış eləmişəm, Türkiyədə, orada, burada, hər yerdə dövlətimi tərənnüm eləmişəmsə. Heç olubmu ki, tərənnüm binmirsən başqa ölkədən, Bakıya gələndə hamı kimi gözləyirsən, sonra minirsən də, ola bilər klaslar başqa-başqa olsun. Olubmu ki, görmürsən kimsə, məsələn, mən bu yaxınlarda gələndə, ay Allah, heç mənə adiyyatı olmayan söhbət, məni gördülər, başladılar. Qız da oradan başlayıb. Mən heç Azərbaycan müğənlərini qulaq asmıram. Mən xaricə qulaq asıram. Ay, nə bilim, Beyoncé belə getdi. Ay, nə bilim, Lady Gaga belə. İstədim, Fran, deyim, məni gördün, yadıva düşdü. Ay, nə bilim, Fran getdi. Olur mu səndə belə qıcıqlandırıcı söhbət? Bu təxminən bir nəyə oxşuyur? Bu təxminən nəyə oxşuyur? Bir də görürsən, məni görürlər. Bəzi axsaqqallar məni sevən, məni istəyən insanlar verilir. O verilişə çıxma bir də. Verəm, niyə çıxmayım? Hansı verilişə? Məsələn, tutaq ki, Tolikin verilişinə çıxma. Olə verilişlərə çıxma. Deyirəm, belə verilişlərə çıxma deyirsənsə, sən niyə baxırdın bəs? Ay, sağ ol. Bəs niyə baxırdın? Deməli, sən baxmırsan ki, məni görmürsən də orada. Məsələn, bəzilər deyirlər ki, məsələn, sən demişkən, mən xarici kanallara baxıram. Ümumiyyətcə, Ruslan bir sözü var, Roskış. Yəni, bu... Xoş deyil, yalandan Roskış. Yox, həm, yalandan Roskış eləmək. Məsələn, belə deyək də, bəzilər, məsələn, Rus dilində çalışırlar, danışdırlar ki, bu Roskışdır. Əzizim, o Roskış deyil. Bəli, Roskış mən sizə deyərəm, ətfə soyuz deyil ki, Vasif ən bahalı giyinən müğənilərdəndir. Bugün sizə deyəcəyim, ən bahalı giymansıdır. Amma biz indi Nur Cəfərdən bir mahnı alaq, ondan sonra da biz hər intizarda saxlayıram. Ona da düzəliş edəyim, sonra olsun. Yox, ikinci hissələ, cəmat bu intizarda qalsın, buyur. Buyursun Nur. Kaş demeseydim hatrine değdim bilmeden bağışla. Ona buna uydum her şeye doydum deli oldum bir an. Özümü de anladım indi anladım geçmeyir zaman. Danışmasak da her şey bir yol. Aman özmür üreyim senden istemirem ne seç çok yüce budur isteyim. Tutmuşam ellerinden, yum gözlerini öpmeli. Düşmüşem izlerine, baksana bak sola görmeli. Tutmuşam ellerinden, yum gözlerini öpmeli. Öp, öp, öpmeli, yum gözlerini öpmeli. Öp, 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 öpmeli, yum gözlerini öpmeli. Gözlerini
naz eləmə, naz eləmə. Qadan mən alım, qadan mən alım, elə sən daz eləmə. Ay qadan mən alım, qadan mən alım, elə sən daz eləmə. Gəl yanıma, gəl yanıma. Baxışlarınla, gülüşlərinlə vurmuşsan ateş canıma. Ay baxışlarınla, gülüşlərinlə vurmuşsan ateş canıma. Ama ha vaxtdan rəyim gedib. O balaca ki uşağı çəkdi. Cəlyanıma niyə gör sözü demə? O tərcümədə pisdir, qul deməkdir. O vaxt ona görə onlara onu deyir. Çünki bizim də qız qaçırtma 2-də qara dərili dostumuz çəkilib. Yox. Niyə gör sözünü özü onlara deyəndə onlara pis xoş. Onlar qul kimi qəbul edir. Ona görə qara dərili. Amma bu mahnı bəlkə mən uğurlu oldu elə buna görə. Əslində o balaca qız ən çox İndoneziyalı yapmışdı. İndoneziya. 300 min baxan, 500 min baxan elə atırdılar mənə. Nə olar o qızı tap bilərdi. Amerikada da olsa tap onu. Yazaram. Onu tap ki nə? Valla maraqlı olur. Əslində o mahnı o qızla yadda qaldı. Elə deyirəm, deyir, ondan sonra sevdim. Əsas odur ki, biz yadda sənətimizlə qalaq. İndi Əli, yəni həmşəlik buradasan, yoxsa? Yox, mən tədbirdə Majistər satları var, burda toy satları gedir. Yo bilirəm, olsun. Gəlib bazara gedib. İranda da, Azərbaycanda da, Türkiyədə də. Elə mən elə bu üçdən əsirəm bu üçdən ölkə. Ha, olsun, olsun, olsun. Toy olsun. Amma İranda toylara Azərbaycan müğənnilərinin içində yalnız Əflatun Qubadı aparırlar. Aşı orada bizim bir dostumuz var deyir, bir müşok pul yığdıq, bir müşok. Baxın, sən aladın 600 manat oldu. Düzdür, düzdür. Bir nəfər var, deməyəcəyim sənə. Özbəkistan deyilədim, yaxınlarına Zema göstərdi mənə. Məhərrəm əlimi salamlayıram burada, Azərbaycanda yaşamır. Bir dəfə oyla, samolyotla gəlirik, qayıdırıq bir xarici ölkədən, bir nəfər də gəldi, o da hörmətli adamdır. Çıxartdı ki, məndə dollar yoxdur, İran puludur, bunu xırdalayarsan. Verdi, nə bilim neçə, mən də gördüm üstə rəqəm çoxdur. Apardım bu restoran, Domsovetin dalında bir dənə ekşinci var, oturdu. Dedim ki, 3 manat eləmir. Dedim ki, ya piyano olmuşdu o kişi bunu mənə vermişdi. Özdə, deyim ki, belə sonra mənə açan görüb yaxşı pul verib. Yorum, ya piyano olmuşdu, ya necə idi ki, o pulu verdi. Amma əsas odur ki, biz özümüzü pula satmırıq. Bu yaxınlarda gördüm bir bizim, deyirəm, Xəzərdə doğrudan çox nə yaxşı ki, reytingli verişlərimiz var. Onların içində ən birincisi Zaurun verişidir. Çünki həm, yox, səhər verişlərdir mənə, amma Zaur... Onun vaxtında olanla, yəni ki, onun vaxtı elə bir vaxtı ki,
seriallar olur. O biraz düzü mən də çox verişdən rəqabətə var. Ama sağ orada illərlə sən bilsin, şimdi sən reisin görmürsən, mən görürəm. Azərbaycanda hər bir zaman yüzlüyü çıxırdı hər gün. Onun birinci yerində bizim Xəzər xəbərdir, Azərbaycan üzrə. İkinci yerdə 100% ki, Zaur olacaq. Ola bilmir ki, 5-ci yerdə olsun. Qeyri-mümkün ki, başqa kanal gəlsin onun yerinə. Çünki o tamaşaçısını elə saxlayıb ki, bəli. Ona görə də... Amma bəziləri Zaurun efirində çıxır, mənə atmaca atırlar. Mən də onun kirvəsiyəm, mən... bilirsəm də. Ah, Zaurun. Oğlum o gün şəkil çəkdirib qoymuşdur. Kirvəsiyəm. 800 manat verirdim də Zaura. Oyun kartından pul çıxardım Zaurun. Zaur dəli olmuşdu. Uşaq interneti bilir axı, kartından pul çıxardıb oyun sad alıb, Zaur baxıb 800 manat gedib orada. Onun əllərinə qadasını alır. Kirvəndən alıydı, bütün gün toylardadır. Zəng vurdun ki, pul göndər mənə. Yox, xeyri ola, yaxşı eləyib. Əcəb eləyib. Hə, deməli, Vasif, heç nəsə alıb, kimdənsə hədiyə alıb, onu tərifləmirsən Mefirdə? Ümumiyyətcə, mən bir şey deyim, mən çalışmışam ki... Hədiyə verim, hə? Yox, mən çalışmışam ki, yaxşı suala toxundum. Tam səmimi bir cavab verim. Mən çalışmışam, öz işimi özüm həll edeyim, özüm qazanım, özüm özümə vəsait xərcləyim. Çünki bilirsiniz niyə, bir adamdan, məsələn, bir klip üçün deyək ki, bir pul alarsansa, sən artıq onun quluna çevrilmiş olursan. Məsələn, gecə saat 1-də, 2-də, o sənə zəng eləsə ki, üzr istəyirəm bu belə... Kaba danışdığıma görə, bağdayam, dur gəl, sən getməsən də günahdır, getsən də günahdır. Məsələn, sən getməyəcəksən, deyəcək, ya nə oldu da, biz sizə, sənə bəs klip çəkmişik. Ona görə də mən çalışmışam, uşaqları da mənim, bunların hamısı balaca qardaşlarımdır, bunlara da aiddir. Yəni, deyirəm, onlar da eşitsən, tövsiyədir. Heç vaxt, heç kimlə hədiyə olaraq, yəni sənətinizə hədiyə, belə hədiyə niyə olmur ki, məsələn, götürdüm bir, məsələn, bir qəşən bir parfum hədiyə elədim, o mənə, bu başqa bir şeydir. Yoxsa gərginən öz sənətindən istifadə elə ki, sənə dahi sənət və örmət edirlər, sənə sözün keçərlidir, hansısa müğənnidən iPhone al gidən, ay mənə iPhone al, tələbələrin mənə pul versinlər, onu eləsinlər, bunu eləsinlər, sonra da gedir orada burada, ona da burada dinləyin ki, ay Allah, nə yaxşı, sən belə-beləsən, filan kəslər belədir. Valla biz heç kimdən iPhone istəmirik və heç kimin yanında, heç bir müğənninin yanında başımız aşağı döyür. Bəli. Mən o gün Vasiflə danışırdım, mən indi addım deyə bilmərəm, bizim hörmətli dostumuz var, onu Vasif indi niyə göz demirəm, çünki deyəcəm, yəni ki, dedi, haradasın, evimdəyəm, şəhərdəki evimi göstərdi, nə hədiyə alım, evimə 65 ekran televizor göndərdi ki, qiyməti 2000 dollardan yuxarıdır. O mənə hədiyə, onun şovbiz adiyyatı da yoxdur, Vasifə də heç adiyyatı yoxdur. Amma kimsə öz statusundan kimisə tərifləmək, xalqın gözündə çıxıb ağıllı göstərib, gizlin-gizlin mənə iPhone alı, o iPhone-ları neyin üstü? Bir Milton alır, bir Nobis alır, kimə verirsin o iPhone-ları? İki gün qabaq biz dostum Ədalət Şirovun bağına yığışmışdır. Dostu adımı demirəm, ikinci dəfə deyəcəm. Biz ümumiyyətcə hər il yanvar ayının ikisində Ədalət Şirovun bağına yığışırıq. Mən də uşaqlarım, mən demirəm, Qəbələdəydim. Mən elə gəldim ikisi, uşaqları evə düşürəndən sonra birbaşa getdim, yollandım ora. Orada da söhbət düşdü, mən, yəni burada sənə xoş olsun deyə demirəm, dostlar da orada eşitdilər. Mən o günləri həmin o bağdan ki yığdım, o qohumun evindən səni yığdım, sən WhatsApp-ın evini göstərdin, mən çox sevindim. Dedim, mən evi göstər, təzə evi. Hə, mən çox sevindim, inanırsan, bax tam səmimi deyirəm, çox sevindim ki, çox şükür olsun Allah. Mən yolçuluq edib müğənnilərdən pul alıb evi almışım. Bax, məsələn, əzabla, əziyyətlə, zillətlə, zülümlə sən özünə şərait yaradırsan. Və mən hər dəfə, bax, bir gün durdum, gəldim bura, deyirəm, öz-özümə verəm, halal olsun Tolikə deyirəm. Hər gün bu tezdən durur. Yəni, bu tezdən durmaq üçün də bu adam saat 10-da evində yatıb, 11-də yatmalıdır. Amma toy olanda yatırır. Toy olanda yata bilməsə də durur, amma yəni bu adam, ümumiyyətcə, mən də o adamları sevmirəm, o gecə həyatı yaşayam, gecə 3-də, 4-də, 5-də. Olar, o da, yəni, da 5-ə qədər, 6-ə qədər yox. Bir dəfə birinə ilişmişdim, nəsə, oturduq belə, biri müğənni idi, yanında da dostlar vardı. Gecə saat 4-dür. Dedim, əşirişmişəm, evi yoxdur, da gözləyək də. Oturduq, yedik, içdik, bilmək. Dedim, da yaxşı hesabı gətirin, mən ödədim, durduq, duranda deyilədi. Gedən Sultanda səs qayaq, deyilmə, gedişizlə məşğul olun. Mən azərbaycanım, mənim. Amma niyə oldu ləzzət olun? Mən o vaxtlar deyəndə ki, bir 10 il bundan qabaq, Aygül xanımla Hamid Qaraşurlu, mən bir də ofçu pirim. Bizim aktor. Gecə gedirdik, Sovetskidə bir dənə qaraşın içində xaş verirdilər. Səhərə yaxın orada suxarı ilə xaş yiyirdi. Yəni, o da bir bəlli bir vaxt idi. Hər gün olmur. Yəni, bu özü
bir vaxtı keçirdi. İndi biz otururuq. Əlin də dostu ola bilər, Türkanla indi ola bilər. Biz açan arası gedir indi. İndi Nurun da öz dostları var. Amma bir şey pisdi ki, mənim burada müğənnilər gəlir, buradan inciyib gediblər. Mənim maşallah rəhbərliyimin Allah canını sağ eləsin. Xaricə getmək istəyirəm, otelimi alır, cib xərcliyimizi verir. Biz heç bir müğənninin başqa aparıcılar kimi əlinə baxmırıq ki, bizi oradan bir pulka alıb bilsin. Və Allah mənə o günü ölüm versin ki, bir müğənni mənə iPhone alıb verəcək və mən o müğənninin yanında boğaz olacam. Və o müğənni durub tərifləyəcəyəm bütün günü. Sən ona görə onun yanında boğazsan ki, sənin tələbələrin də səndən üz çöndərdin də çıxıb mənim dalımca danışırsan. Sənin cürətin olmayacaq mənim üzümə. İndi də gedib kimə istəyirsə məndən şikayət edə bilərsən o sənətkar adlandırılığı müğənnilərə. Mən isə hansılardan ki pul almıram. Onlar bizim verişi baxımlılığı ilə sponsor kimi gəlirlər. Verişimizin sponsorlarından danışım. Sonra isə Əlifor meydanı dediyimiz mahnını hələ almayacağım. Çünki niyə? Çünki Əliyə bir iki dənə sualım var. Vasifin o sevgisi haqqında danışacağım. Görüm sevgisi deyəcək. Tamaşaçını qoş sonra. Mövzu verir bizə. İcran xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, İcran xanım. İcran xanım, hər vaxtınız xeyir olsun. Alo. Salam. Salam, İcran xanım. Salam, salam, Tolik bəy. Buyurun. Necə sevim, bayramınızı təbrik edirəm. Sizinlə bayram çox sevim. Necə sevimlilər çıxasız. Var olun. Vasif Məhərimliyi də buradan şey, salamlayıram. Sağ olun. Çox sağ olun. Əli Forumeni də. Nə sualımız olardı? Ya Əliyə, ya da ki Vasifə? Bir Vasif Məhərimlidən bir sualım odur ki, bugün 50-liyi olur, elçinin 50-liyi olur, bugün ad günüsüdür. Bir də yoldaşımın ayın 12-si ad günüsüdür, səxavətin. 12-si, yoldaşın səxavətin ad günüdür. Bir də 50 yaşı kimin olur bugün? Elçinin. Elçi nəyimizdir? Qonşumuz. Bəxtə ver mənim başıma, qonşu mənə təbrik edir. Haralısan, ay bacı? Mən Bilgətdən. Bakımısan? Bilgətdən. Ağa, əsbəşdir, görürüm, ağız. Yaxşı qonşumuzun ad günü. Bilgətdə bizim də qonumaqlı. Mənim bir tərəfim... Mən neyliyim, mən niyə bilmirdim? Hövsanlıdır, bir tərəfim qalalıdır. Mən də təbrik edirəm bütün bugün ad günü olanları. Çox sağ ol, Can. Can. Verilişə hər gün İstəkli verilmiş. Onda gəl gələn, bugün nəli vaxtım var. Gəl sənə bir dənə D&P parfumdan hədiyə qoyacaq. Gəl apar gələn Xəzərdən. Hə, gələ bilərəm. Gəl, adınızı, familiyonuzu, elə azad nömrəvizi yazsın. D&P parfum şirkətindən bir dənə sizin üçün ətir hədiyə edirəm. Gəlin aparın. Çox sağ olun. Sağ olun, var olun. Verilişimizin baş sponsoru isə... Verilişimizin baş sponsoru isə Femina Xəz Dəri Qarələyəsidir. Femina bilirsiniz ki, 20 ildir Azərbaycanda fəaliyyət göstərir və hər dəfə Avropa Asiya ölkələrində keçirilən sərgilərdən xəzlər gətirilir və xanımların ixtiyarına verilir. Bəylər də əgər xanımların ad günündürsə, işlədilərsə, gələ bilmirlərsə, Instagram səhifəsindən seçdiyi hər bir növü zəng vurub, məsələn, telefon nömrəmiz var, zəng vura bilərlər ki, 050. 338-38 nömrəsində onu elə gətirəcək, elə çatdırılma və daşınma xidməti də var ki, yerində pulunuzu verib və xanımınıza gözəl hədiyə edə biləcəksiniz. Çünki Femina yaraşır hər bir xanıma. Verilişimizin xüsusi sponsoru isə Azərbaycanın nömrə 1 olan Kratos ailəvi restorandır. Açılan gündən Bakı sakinlərinin və Bakıya gələn turistlərin ən sevimli məkanına çevirən Kratosda hər axşam şov proqram var. 7-dən sonra orada Azərbaycan istiradasının populyar simaları şov proqramdan çıxış edirlər. Siz də gedib orada unudulmaz günümüzü, ad gün, nişan, toy, hətta bağlatdırıb orada toy deyə bilərsiniz. Nə bilim, korporativ məclislər üçün çox gözəl bir məkandır. Ya da ki, 15-20 nəfərli ad gün varsa, gedin orada qəşəng ad günü keçirin. Şov proqram üçün əlavə sizdən pul alınmayacaq. Çünki Avropa və Azərbaycan mətbəxtinin ən ləzzət yeməklərini peşəkar aşbazlar hazırlayır. Xidmətə söz ola bilməz, akustika, dizayn çox mükəmməldir. Gedin və hər il ad günümüz, ya bir yadda qalan günümüzü keçirmək istəyirsə, mütləqdə ki, Kratos deyilir. Rezerv masalar üçün 055-206-0805, 050-555-80-80 nömrəsində zəng vurub masaları rezerv edə bilərsiniz. 10 ildən çoxdur ki, Azərbaycanda fəaliyyət göstərən Karacadan danışmaq istəyirəm. Karaca bilirsiniz ki, hər zaman xanımlarımızı sevindirir və dünyaca məşhur olan Almanyanın Falken Porselen dəst, yəni brendi olan Falken Porselen artıq Azərbaycandadır. 18 ay faizsiz kreditlə, xanımlar heç evdə yoldaşınıza deməyin. Gedin, alın 18 ayla yavaş-yavaş, elə kişi yatanda evindən, cibindən 50 manat uğurluyun, aydın həmin 30-40 manat edəcək, aparın, verin. Amma evimizdə görə nə gözəl qab-qaşaq olacaq, gəncəmizdə də fəaliyyət göstərir Karaca. Karaca hələ paylaşacağımız çox şeylər var.
Patron tumlarından danışmak istedim. Patron tumları bilirsiniz ki Azerbaycan'a yeniliği getirdi. Bu yeniliği nedir? Bu sevdiğimiz ağ tumlardır ki hansıların ki bazıları firmalarında kabuklarında duz olur ya da kara rengi nasıl palçık kim olur. Ama patron tumlarında bu olmur çünkü niye? Patron tumu 4D teknolojisiyle hazırlanır. Kabuğu duzlanmadan leperin birbaşa özünün duzlanmasıyla erseye giren deniz duzu adlı patron tumları bütün marketlerde satışta var. VIP Eko'dan danışmak istedim. Birisi ki Enir Akan Mustafayev'e neçe aileler süni mayalanma neticesinde ilk önce Allah'ın sonra da tip yani biriyle hekimler neticesinde 12 il həsrət yaşayan evlatların, anaların bu halazlı bətinlərində uşağı var. Məncə gələn ayda o bir sayı şey ana olacaqlar və inşallah o uşaqların əndə bizim verişə gələcək. Amma Elnurə xanımın yanında 20 il bu işlə məşğul olan uzmanımız var Sinan Kurşun. VIP Eko'da fəaliyyət göstərir. Baku Medical Plaza'da yerləşir. Siz də yoldaşınızı götürün, həmrəy olun. Ürəklərimiz bir olsun. Gedin və inşallahdır ki, sizin də evinizdən körpə səsi gələcək. 055-636-2040 nömrəsində zəng vurun və məlumat öyrənin ki, həkimlərin qəbuluna haçan yazmaq lazımdır. Dünən özüm də getdim, canlı da açmışdım, Bubnovskiyə getmişdim. Bubnovski bilirsiniz ki, Rusiyanın profesorudur ki, hansı ki dərmansız, əməliyyatsız, onurğa problemi. Kinezioterapiya nədir? Kinezioterapiya, o deməkdir ki, kinezio hərəkət, terapiya isə müalicə. Yəni, orada ixtisaslaşmış müəllimlər var ki, bu, baxdığımız fitness yeri deyil. Burada yalnız onurğa sümüyünün yırtıq problemi olanlar, bel əyriliyi, uşaqlarımız məktəbə gedəndə, məsəl üçün, qoz belliyi var, onlarda osteoxondroz olur, ondan sonra Günəri xanım, hanı bu dərm yazılar? Bu yazılar, skalioz, kifoz, lardoz, yəni belə xəstəliyi varsa, bel nahiyyəsində disk yırtıqları, sonra osteoxondrozu və bir çox oynaq xəstəlikləri varsa, bunu əməliyyatsız, iğnəsiz, dərmansız müalicə olunacaq. Görün, mən özüm də getdim, orada elə həkimlər var ki, nə iğnə lazımdır vurmaq, nə dərman. Bir sözlə, bizim 3 filialımız var. Yasamal rayonunda Şərafət Mehdiyev bina 96C-də yerləşir. Telefon nömrəsi 070-755-4353. Akademik Həsən Əliyev 69Y Gənclik metrosunun yaxınlığında 055-974-0608. Siz də indidən evlatlarınızı və belə xəstələriniz varsa, mütləq də ki, peşəkarların yanına gedə bilərsiniz. Enbavuddan danışmaq istəyirəm. Enbavud bilirsiniz ki, Azərbaycanın ən böyük mebel sektoruna sahib olan bir brenddir. 55 filialı ilə Azərbaycanı təmsil göstərir. 10-20-si Bakıda da 35-i isə bölgələrimizdədir. İndi hal-hazırda paralel olaraq faizsiz kreditlə də kampaniyalar var və ya faizsiz kreditlə mebil alın və ya nağdı pulla alanlar, məsəl üçün 2500-3000 manat mebil məbləğində alınlara 82 cm LED ekran, HD LED ekran hədiyə olacaq. 3000 manatdan yuxarı mebil alanlara isə 6 kg paltar yuyan hədiyə olunacaq. 126-ya zəng vurun və öyrənin ki, nələr var kampaniyada. Evimizi bəzəmək o qədər də böyük işdir. Varikoz xəstəliyindən əziyyət çəkən xanımlar. Biliriz ki, varikoz xəstəliyi ayaqlarda üşütmə və görüntüsündə də çox pis görüntülər var. Buna görə də peşəkar həkim, Rusiya tip elmlər namizədə olan Lalə xanım Lətifovanın yanına gedin. Çünki 15 yanvara qədər varikoz xəstəliyinə görə konsultasiyadan keçənlərə venaların doplerlərin müayinəsi ödənişsizdir. Və gözəl və sağlam ayaqlara nəsib olmaq istəyirsinizsə və varikoz xəstəliyinin ağırlaşmasına gətirib çıxmamış, mütləqdir ki, Lalə xanımın yanına gedin. Mirqasımov küçəsi 2 tip universitetində yerləşir. 070-278-85-54 nömrəsində zəng vurun, qəbuluna yazılın. D&P parfümdən danışmaq istəyirəm. 1999-cu ildən fəaliyyət göstərən D&P parfüm şirkəti Ankara'da yaranıb. Bu yağ deyil. Bu, yalnız Ankara'da yaranan 450 atta brend istehsal eləyən bir parfüm şirkətidir ki, hansının ki, qablanması, içi doldurulması hamısı Ankara'da olur və Avropanın 37 ölkəsində ixrac olunur. Bundan başqa Avropanın C sertifikatına malikdir ki, hansı ki, ispat edir ki, bu parfümdür, yəni qramajlı satılan yağlardan deyil. Mən istəyirəm, telefon nömrələrini deyim ki, siz də zəng vurub öyrənəsiniz ki, harada mağazalarımız var ki, gedib
ətirləndirə söz yaxınlarımızı və ətirləri çox qalıcıdırlar. 012-440-74-18 055-809-59-59. Mən istəyirəm kontaktomdan danışım. Kontaktom həmiş zaman sizləri düşünərək 18 aylıq faizsiz kreditlə istər məişət texnikası, istər televizor, telefon və bütün məişətləri siz gedib orada ilkin ödənişsiz ala bilərsiniz. Bu apar, bir dənə bilərəm. O maşın üçün də o da ətir üçündür. Yəni, kontakt sonda alazıda 6 kilogramlıq paltarıyan maşınını ayda cəmi 39 manatı əldə edə bilərsiniz. Mən doktor Səiddən danışmaq istəyirəm. Bilirsiniz ki, çox insanlar meyillidirlər ki, plastik əməliyyatı, burun əməliyyatı. Amma hamısında çoxsunda necə olur? Çoxsunda eyni burun, elə bir ştampovka edirlər. Amma Səid doktorda belə yoxdur. İndividual olaraq hər birimizin müayinəsini keçəndən sonra sizə individual olaraq burun seçiləcək ki, başqasına oxşamıyoruz. Çünki 12 il Moskvada təhsil almış doktorumuzdur. İsveçlə və Türkiyədə ixtisaslaşmış Səid doktor hal-hazırda Bakıdadır və ayın 7-si biz 6-sı istəyirdik, amma 7-si burunda, yəni ki, nə var? Səndə çəpər əyriliyi var, bir də artıq ət var da. Dilində də bir avaz var, deyəcəyim. Səid doktor kəssin ortadakinin dilini. Ona görə inşallah siz də peşəkar həkimlərin yanına gedin ki, sağlamlığımız peşəkar həkimlərin əlində olsun və rahat oradan çıxa biləsiniz. Vatandar qəsəbəsi Heydər Əliyev Parkının yanı 055-870-1399 012-405-73-00. Sponsorlarımız bitdi, Gülərə xan. Çox sağ olsunlar. Sponsorlarımız da bizim. Ətirlər də verdik sizə. Amma Vasif, nə mahnısı gətirmişsən bugün? Var mı? Bayaq oxuduğun yeni mahnıydı. Yeni deyəndə yeni sayılır o da. Ruslan Əhmədoğlunun... Səfər Ruslan Əhmədoğlu? Yox, Ruslan Əhmədoğlu. Bizim Ruslan. Hə, bizim Ruslan. Dostumuz, salam verir burada. Ruslan Əhmədoğlunun bəstəsidir. Deməyəndə inciyirlər, amma qoy fürsət düşmüşən deyim. Sözləri də Niyazi Qəzənfəroğlunun Səndən sonra. İndi oxuyuram indi. Oxumaq istəyirsiniz, təbii ki, oxu. Hə, baş üstə oxuyum. Baş üstən bir mahnı gəlsin. Musiqisi Rabilindir, sözləri də Rauf Süpi. Bay, Rauf salamlıyor. Bizim Zaurumuzun, 5-də 5 Zaurun verilişinin redaktorudur. Amma Vasif, Gülənə xanım, reklamları nə qədər var? Var da elə məncə baxdım. Onda Vasif mənimlə oxumasın. Bir qaynınavızı çox istəyirsiniz. Valla, indi bilirsiniz necə? Yəni, balasını çox istəyirsiniz, sevirsiniz. Anasını da öyrətdiyiniz. O, böyüdüb onu. Bəs sizin üçün böyüdüb sizə, necə deyim, namusla, qiyyətlə sizə onu gəlin keçib. Yox, qaynınavızı örmət edirsiniz. Çox. Mən dünən Xoşqələm xanımın verilişinə baxdım. Çox örmət edirəm. Xoşqələm xanım bir dənə orada söz dedi ki, o deməli onların verilişində bir xanım var idi və o xanımın həyat yoldaşına təşəkkür elədi ki, dedi ki, baxmayaraq ki, sənin anan başqa, bir sözlə bir şey çıxdı ki, oğlan bəy qaynanasına o qədər gözəl baxıb ki, onu anadan fərqləndirməyib. Amma nə pis, nə pislər var ki, mən bu günləri xəbər portalları oxuyuram və görürəm ki, inşallah da bu oxu az saytı, mən inanıram ki, bu xəbər yalan olmaz, çünki bütün mediyada var. Ananın şəkilini göstərin. Bu ananın gözünün altındakı qaraya baxın. Bunu sizə kim eləyib? Kim eləyib bunu? Gəlin yeni il gecəsi qaynasının başına oyun açdı. Gəlin! Yox, bir şey edəm. Mən bilmirəm nə olur, nə baş verir, bir şey edəm. Ərində döyüb. Özündür. Küləbun sən kişi başına ki, sən anovu da döyüb. Qardaşı gəlib, evdən deyir, yazılıb ki, burada. Yox, o evdə kişi yoxdur, ona görədir. Baxın, yazır ki, Cavadova Ədilə Cəlil qızı oxu ağza açıqlamasında bildirib ki, İnsidentə səbəb yeni il ailə üzvləri ilə bir yerdə keçirmək istəməsi olub. Bayram axşamı üçün yeməklər pişirdim. Gəlinimə dedim ki, yeni ili öz evimizdə qarşılayaq. Bu zaman yumruqla elə vurdu ki, burnumdan qan açıldı. Daha sonra məni döyməyə başladı. Burnum sındı. Oğlum araya girən zaman onu da döydü. Siz arvad almışsınız, yoxsa baksör almışsınız. Gəlin bunu göndərim, geçsin, idmanla məşğul olsun da. Təmsil eləsin, bizi bayraq dəyəsin. Belə adam döyənsən, gəlsən, o qədər müğənnilər var ki, çıxırlar. Biz deyim, onları döyü də belə. Sənə ayıb olsan, onda ərə gedəndə necə Allah sənə, necə sən necə qədər, inşallah da ki, sən qaynanı olarsan, evladın, səni necə ki, öz qaynanovu döymüsən, səni döyməsinlər, yox. Səni atsınlar küçəyə, küçələrdə qalasan.
bu pisetkalarda yatasan soyuqda, biləsən ki, o koca arvadı döymək. Bilmirəm, ha, yalan doğru da, ama məncə yalan olmaz bu qədər. Çünki bu çıxıbsa sifəti də var. Yəni ki, o bir dəfə bir kişini göstərdilər ki, ağlayırdı, onun oğlu mənim efirmə zəng vurdu. Naxçıvanlıydı. Dedim, mən o qədər qiriyyətsiz deyiləm ki, atamı atmam, onu şişirmişdilər ki, atasındadır. Deyim, atası özü gəlib Bakıya, biraz tüfeyli həyat yaşamaq istəyib. Oğlan da deyirəm, mən neyinim, atama baxmaq istəyirəm, qaçır gedir Bakıya. Yəni, Bakının havası o qədər şey olub ki, ərəblər döyüşə gəlib burada yaşamaq istəyir, qayıtmaq istəmirlər. Yəni, bizim görüşdə ölkəmiz necədir. Ona görə bu xəbər düzdürsə, Onunla əlaqə saxlayaq, bəlkə elə remanş maçına onu çıxardaq, Makgregorla. Makgregorla çıxsın da. Hə, olar da, yəni bizim ölkəmizdə də... Yəni, biyabırçıdır, biz sabahları ona görə... Müğənnəmiz çıxır, deyir ki, mən müğənnə almaram oğluma. Bu bir yandan cəmaat deyir ki, müğənnələr həyatsızdır, pislər ona görə almırlar. Elə fikirləşirlər. Buradan da baxırıq ki, normal adam da öz qayınlasını döyüb. Ümumiyyətlə, bir qadının qaynasını döyməyə, onu təhqir eləmək, o nə deməkdir? Məncə, o sadəcə ailə tərbiyəsi görməyir. Valla. Bəs sağ ol, söz budur. Oğlum deyir, o ilə bacarmır. Adina Cavadova deyib ki, ailə həyatı qursa da heç vaxt özünün doğma uşağı olmayıb. Olmayacaq da. Allah Tanrı o hissi verməyəcək. O qıda ana olmaq istəyən arzularında var ki, deyir, ayalı ana olum, qaynanamın ayağını yum, suyunu iç, o məcazi mənada deyir. Qaynana da bir anadır da, oğlunu sənin üçün, səni alanda qırmızı led xonçaları o sənin üçün bağlatdırıb da. Nə bilim, gözündən gəlsin. Əli, İranda belə şey görə asardılar, yoxsa neyin yərdilər? Yox, edəm cəzası yoxdur. Yox, heyət, şallaq vırardılar əsas. Yox, belə çox şallaq atda bir şey yoxdur. Elə istəyirəm, o şallaqdan bizdə olsun. Cahiliyyət ərəbdə də olub, başqa ölkələrdə. Yox, indi mən istəyirəm bizdə olsun. Ha, belənçə adamlara lazımdır. Belənçə yox, heyət, özünü o... Şəyə qoyanlar var, bəzilər istəyirəm, onları gətirsinlər, dom soveti qabağına qoysunlar. Məncə kolik. O qədər şallah vırsınlar onları. Amma kolik, sən özün şallahçı işləyə bilərsin, qəşəy anlar. Yox. Alınlar, alınlar. Günləri mənim yanımda deyənlər, mən onların saçını qırxaram, keçəm. Və canlı yayımdan. İnstagramı göstərəcəksin. Canlı yayım eləyib, biz İnstagrama qoyuruz. Da girməm, az-az girirəm. Qurdumu öldürəm, az yarım saat girirəm. Dünən bütün gün canlı yayımda olmuşsan, nə az-az girirsin? Dilbəri orada cəllad qoymaq lazımdır. Dilbər. Dilbər oxşaldı ya. Başı, mahnı alaq səndən, amma pis oldu, hə, belə şey görəndə. Pis olursan. Bilsiniz necədir? Biz tək pis olmaq deyilə. Həm də bilsən, bir ölkədə, vətəndaşı olduğun ölkədə, sənin millətinin bəzi nümayəndələrindən, bəzi ünsürlərindən belə deyəm. Bu şeyləri görəndə əlbəttə ki, amma Vasif, bizim daxili işlər nazirimiz, Allah Ramil müəllim, Usubova, cənab nazirimizə, generalımıza can sağlığı versin. Amin. O qədər gecəsini gündüzünə qoyub Azərbaycan polisi, o deyiləm, hərdən birdən o bəziləri ağzı göçəyirə polisi bəyənmir. Qonşu sənə davə eləyəndə gedib dədəvə demirsən ki, polisi 102-yə yığırsan. Maşınıvı uğrayanda polisə yığırsan. Hər şeydə polisə. Evinə uğru girəndə polisə yığırsan. Valla, bizdə çox sakin. Harada sakitsizlik olanda polisə yığıb, haqqı orada axtarırsan. Terror. Amma polis bir özbaşınalığın qabağını alanda 15 il bundan qabaq sən gecə 3-də bulvarda arvadından gəzə bilmirəm. Amma indi rahat gəzirsən. Amma indi tək gedirəm gəzirəmi. Ürəyim istəyir, gedirəm, tək gəzirəm. Bir adama deyir ki, qaşının üstə gözüm var. Amma onda polis... Bir dənə sərxoşu saxlayıb, çəkib göstərir, deyilər, niyə eləyir bunu? Bunu göstərməlidir ki, obursun utansını göstərməsin. Bilsən, onu deyənlər bəziləri, bəzi xarici ölkələrdən xəbərləri yoxdur. Bizə ən yaxın ölkə Türkiyədir, qardaş ölkə Türkiyədir. Orada belə polis, Fransa, demokrasiyanı deyirlər, mənbəyidir. Polis adamı cəmaat arasında saldı, atın, atın ayağının altına saldı. Üzr istəyirəm, sözümü axıra qədər deyim. Oradakı polis belə bizim Azərbaycan polisi qədər operativ deyil. Mən bir qohumun evini yardılar orada, Türkiyədə. Bağdat cəddəsində yaşayır, Kadıköydə. İnanız, bir ildən çoxdur ki, bir ildən çoxdur ki, hələ də onu kamerada var, hər şey var, tapa bilmirlər. Amma bizdə polis anında, operativ anında... Yağ oğrusu var idi, yağ oğrusunu mən işıqlandırdım. Ona görə də biz... Burada mən təşəkkür edirəm Bakışar Baş Polis İdarəsinin bütün heyətini. Bəli, bəli. Çünki nə oldu? Burada dedim, veriliş qusardı, zəng gəldi bizim xəzərimizə ki, videonu necə tapıblar, videonu kim çəkib? Onu necə tapmaq olar, görünmür. Onu tapıblar, o ki, şahar adı. Hansı ev ora yaxındır. Görün, necə operativ işləyirlər. Ona görə Allah yaxşı polislərimizi qorusun. Ona görə Vasi bir mahnı gəlsin, buyur. We'll be right back.
aynı bölüm seninle. Her şeye varam inan. Saçımın teline nese olsa dünyamı yıkaram inan. Seni tanıdım değerlim dedim. Hemişe mene Tatlısı oxşadıram biraz bunu. İlhamə Quliyevim. Tamaşaçılara çoxlu zəng var, nə deyirlər? Deyirlər ki, qonşularımızı təbrik edirik. Ay Basif, atam hansı klip niyə çəkdirir? Elçin adlıdır. Tamaşaçılar soruşur. O tamaşaçının mənim yaradıcılığından da xəbər yoxdur. Ataq mahnısının klipi də çəkilib. Efirdə də gedib. YouTube'da da var. Sadəcə bir dənə girirsən YouTube'a. Mənim redaktorum da bilmir ki, sən çəkdirmirsən. Redaktorum təzə şey edir elə bir ki. Tamaşaçılar da oradan da siz də ki, yerdən birdən. Onların fikri gedib başqa kliplərə. Ona görə qurban olur. Mənim ad gün təbrikərim var. Edeyim bir dənə onları. Onlar icazə verirsiniz. Bugün Bəhlulun ad günüdür. Qızının. Qızı təbrik edir Bəhlulu. Biz də təbrik edirik onun qızının adından. O gün olsun ki, atası, bilmirəm, atasıdır. Hə, atası da qızıdırsa. O gün olsun ki, bilmirəm, neçə yaşı var? Atatürk sən vermişsən bunu. Atatürk sən yazmışsan bunu. Kim bu ad günü təbrik edir? Neçə, balaca qızdır. Papasını təbrik edir. Ay Allah, indi onun adından yazırlar. O gün olsun Bəhlul, qızın böyüsün, məktəbə getsin, universitetə getsin, toyunu görəsən inşallah. Təbrik edirik. Əzizin ad günü də 25 yaş tamam olur. Ailəsi adından təbrik edirik. Biz deyilə Xəzər ailəsindən təbrik edirik. İnşallah o gün olsun ki, 35, 45, 55 yaşını qeyd edəyəsiniz. Elnurun qızı, bizim Elnurun.
Ay, bizim Respublikamızın əməkdar artisti, Mənsum müəllimin silahdaşı deyim. Bizim kamança ustadımız Elnur. Onun qızı bəli, Ləmanın. Ləman qızımızın 11 yaşı tamam oldu. Ləman, təbrik edirəm. Papov səninlə qoy, həmişə qürur duysun. Çünki Papovun sənəti ilə biz hər zaman qürur duyuruq. Allah ailəmizə xoş firavan günlər qismət versin. Buyur. Mənim əziz dostum, çünki mən Mənsum müəllimlə də Elçin müəllimlə, Elnur müəllimlə üçünlə də bu ayrılmaz üçlüyünlə dostam, dostu verirəm və bundan da qürur duyuram. Mən Elnur, sən ürəkdən təbrik edirəm balavı. Xoş gününü görəsən, əzizim. Sən böyük sənətkarsan. Sözün əsl mənasında böyük sənətkarsan. Böyük Habildən sonra doğrudan da çox az az sənətkarlar var ki, yəni kaman ifaçısı kimi artıq möhür vurublar. Onlardan biri də sənsən. Sağ ol. Amma bizim verişimizin bir döyünən ürəyi var, Professor Dilbər. O da bilirsən də, o da gəlinləri vardı onların. Çünki bir dəfə gördüm, qışqırı gəlinləri, get evi bugün yığışdırın. Baldızlıq eləyək. Getsin, hə, Dilbər çox hökümlüdür. Bugün Gövfər bacının ad günüdür, Gövfər gəlinlərinin ad günüdür. Maması Gülşən də Türkiyədən bu ad gününə görə gəlib. Elə bax, gün necə gözəl qaynınadır ki, gəlinlərinə görə Türkiyədən gəlib. Bura ki, bir yerdə keçirsinlər. O gün olsun, inşallah, evladı var da, uşaqları var. Başıma gəlsin. O gün olsun Dilbərin uşağını görə inşallah. Gövər xanım, ad gününüz mübarək olsun. Dilbər, halın xarabəylər, şəhla gözlərinlə mənə yaza beylər. Vasif, peki bir reklamdan sonra sizdən canlı ifa alıram səndən. Hindi yox, reklamlara bağlanaq. Hindi axı reklamlardır, Vasif. Pulunu verəcəksən reklamların. Pulunu verəcəksən reklamların. Sən Vasifin nəyindən qorxur? Reklamlara keçik, sonra Vasifin sevgisindən danışacaq. Əli Formeynin də ekskluziv mahnısı gələcək. Ay Bakının qızları, göylərin ulduzları. Ay Bakının qızları, göylərin ulduzları. Yaxın mən kimi yalqızları, mən kimi yalqızları Targoviya ot çəkib, bunu var yandırmay Rəhm eləyin köllümə, aşıqı sındırmay Vurmayın o cavanların canına, toxunmayın millətin imanına Vurmayın o cavanların canına, toxunmayın millətin imanına Valla batarsız mənim Mənim qanım ay Bakının qızları Göylərin ulduzları Ay Bakının qızları Göylərin ulduzları Az yandırıb az yaxın Mən kimi yalqızları Mən kimi yalqızları Nazlana çölə çıxırsız Cəmaətin yüreğini sıxırsız Bir sualım vardı sizdən ay qızlar Subayların evin niyə yıxırsız Subayların evin niyə yıxırsız Ay Bakının qızları Göylərin ulduzları Ay Bakının qızları Göylərin ulduzları Az yandırıb az yaxın Mən kimi yalqızları Kimi yalqızlar Targoviya ot çəkib Bunu var yandırmayın Rəhm eləyin köllümə Aşıqı sındırmayın Vurmayın o cavanların canına Toxunmayın millətin imanına Vurmayın o cavanların canına Toxunmayın millətin imanına Valla batarsız mənim qanıma Siz mənim qanım ay Bakının qızları Göylərin ulduzları Ay Bakının qızları Göylərin ulduzları Az yandırıb az yaxın Mən kimi yalqızları Mən kimi yalqızları
Aybaçının kızları, cüylerin ulduzları. Aybaçının kızları, cüylerin ulduzları. Az yandırıp az yakın, ben kimi yalnızları. Ben kimi yalnızları. Aybaçının kızları. Bu mahnı da aslında Bakımızın, yani ki Azerbaycanımızın hanımları çok güzel olurlar. Çok aslında doğrudan el ülkelere bakıyor olan hanımlar çok çirkin olurlar. Doğrudan olur. Çok ülkeler var ama Ali Pormey'i de değil mahnındaki az yandırın az yakın. Bu subay cavanlar. Sen bir subaysan gelmişse Bakı'ya subay olmuşsun. Arvat bakırayın diye Firda. İndi diyor ki sana orada bak. Xefeş o de sana deyir. Ses kes süve. Kes ses süve deyir. Harada sen deyir. Evli adam sen deyir. Xefe. Yo, ben bu iki gündür bu mahnını ben YouTube'a yüklenmişim. İki gündür artık subaydım. Ha. İki gündür subay. Yo, yo, yo. Hanım. İran'a gelende. Tabrizden, Urumiye'den, Erdebil'den falan. Mene tehdit edilirler. Gelsen buraya alıp bakarım. Bize niye okuyor? Yok, Bakı'ya iki gün gidip sen Bakı'ya. Bakı'nın kızları ne okuyorsa? Tebriz'in kızları ne olacak? Urumiye'nin kızları ne olacak? Ama sen Vasif de okuyor Bakı'nın kızları. Ama var mı orada Vasif? Yok, ben okumuşum Bakılı kız. Bakılı kız. Biz siz ne terdi? Bakılı kız, Bakılı. Biz siz ne terdi? Burada belediyeden de okuyup Allah hayır versin. Ama mesela en büyük müşahide de, muhakime de halktır. Yani halk özü kıymeti verip, bəli, halk değerlendirecek. Mesela bazı, mesela bazı o cümlelerle, açığı deyim de, indi menden yaşta kiçiksen, ama mesela bazı cümlelerle ben razı hansın değilim. Orada vardı diye tam hatırlamadım. Yandırıp mesela yakırsın yani gözelliğin yanında. Hansı mənim var? Subayların evini yıkılır ki, subayda evlenmek istiyorlar. O demek ki evlilerin evini yıkılsan. Ay bir Endar. O deyir ki benim ev yıkanlar. O evi gerek yıkılatacak. News 24'te götürüp məqalə yazıblar ki, ev yıkan müğənniler. Hələ, gör ne yazıblar. Sen bu müğənnilerden ne yazıyorsun? Bu yazı bu. Ben yazmamışam. Bir deyin. Ev yıkan müğənniler. Jennifer Lopez ev yıkıp. Biz onu dırnağda vermişik. Jennifer Lopez'in bir cevabı ərini getirir. Dırnağda. Kim yazdı bunu? Bizim əməkdaşlar nə fərqi var? Biz yazmışıq. Saytımız News 24. Ama orada bir iki nefer Azərbaycanın müğənni haqqında da yazmışsınız. Hayır, yazmışıq. Düz yazmışsınız sizcə? Düzdür. Ev yıxmaq. Bir şey deyim sizə. Ev yıxmaq sözünü dırnağda vermişik. Bu mövzuya toxuna bir balaca da belə imkan varsa, vaxt varsa. Yani ben o vaxtı, ben o vaxtı Bakılı kız okudum. Asif Kerimov'un bəstəsidir. Sağ olsun. Buradan salamlayıram. Həm gözəl bəstəkardım da gözəl prodüserdir. Həm də müəllimdir, pedaqoqdur. Pedaqoq müəllimdir. Və biz klipi çəkdirəndə də o vaxtı mütləq çox bilirsiniz necədir Əli? Bu Bakılı kız, Bakının kızları çok ağır bir mövzudur. Bəli, bilirəm. Yani orada ona yaxınlaşma, ona yanaşma fərqli olmalıdır. Məsələn, biz bəlkə də Azərbaycanın ən məsum kızını ora klipə çəkdik ki, bax, belə olur Bakılı kız. Bakılı kız belə olmalıdır, üzündən məsumluq yağmalıdır. Abır, həya, ismət yağmalıdır. Çox, yani Bakılı ama çətin bir mahnını da verirlər. Bu çətin bir yanaşmadır. Ona görə də son dərəcə diqqətli olmalıdır. Amma şən oxuyub. Yani şen okumuşsun. Yani ki özne mersin okuyup. Yok yok. Aslında o subaylardan danıştım. Hiçbir şey görmedim. Hiçbir şey görmedim. Ama yani ki yani onu demek istiyorum ki bundan sonra da kimse. Hassas mevzudur. Hassas mevzudur. Hansı bir tek mərzi var. Mən səylədim o mərzəyə yaxınlaşam ama geçmeyeyim o mərzəyə. O mərzə yaxınlaşdım ama səylədim geçmiyor. Ama yazdım ki, ay Bakını, çünkü Bakını görüb, bu Azərbaycanın bölgelerini çok görmüyüb ki, hansı bölgeler. Məsəl üçün, bizdə var ki, Qarabağın maralı, görür ki, mahnıdır. Qarabağın maralı. Bəli. Qarabağın maralı. O əslində, yani, o əslində maral deyəndə heyvanı, yəni həm heyvan, həm də ki, insan, o xanımın da gözəlliyi, yəni maral kimi gözəl, yəni duruşu, yəni ceyra. Yəni var, bizdə niyə oxuyur bu ki? Ama maral Tahir qızın nəzərdə tutulmur da orada. Maral sataşdı sənə, çıx, Instagramda o zil səsindən cavabını ver bazısın. 15 haqda, 15 haqda var. Onlara görə, Əli, bax, sənin mahnından çox müğənnilər Vasif bilir. Vasif bax, indi gelib yazacaq, sonra Vasif bizdən popülərləşiblər. Amma deyir bir bayramda bir zəng vurub təşəkkür edəmirlər. Mən bilirəm bax, kimlər eləmir. Bir şey deyir, ben de bilmirəm. Yox, iki mahnısı bilirəm ki, bəs Şəbnəm oxuyub, sonra Afət Arman qızı. Bax, bir iki mahnı bilirəm, mən xüsusda Şəbnəmi. İndi o zəng gelir elə bir, orasını bilmirəm. Yox, yox, ben umumiyyətlə. Toy verirlər sənə. Yok. Afet burada dedi ki toylara gideceği bir yerde ne oldu? Hala falan haber yoktu.
Hələ ki. Xoş gəlir ifası repertuarına bəzmə alınır. Özünə məxsus tərzdə. Şirin oxuyur, şirin. Yox, ləhçə yox. Məsələn, bizim əslində o gözəldir. Bu Ərdəbildən gələn o ləhçə var idi orada. Bizim də bölgələrimizdə böyünür. İndi mən inşallah Əli ilə əlaqə saxlayacağım. İlk dəfə də görüşürəm. Onu da mənasını istəyirsən. Mən istəyirəm bir iki mahnını mənə Qoquşun repertuarından o... Bir iki mahnılar var ki, mən onu doğrudan da oxumaq istəyirəm. Sən onu oxuma, sən bir sansı mahnı oxu. Onu oxuyandan sonra səni İrana qoymayacaq. Ey padişah Fuban. Ey padişah Fuban. Yo, bunu bilirəm. Çox gözəl. Zülfiyyə xanım da oxudu. Bu gecə nə mahnısıdır? Uzun gecə mahnısıdır. Uzun gecə. Ay Allah, uzun mənim İSKA'mı da deyim. İSKA fotoğrafımız bizim. Hansı ki her gün gelir bizi çekir. Siz de öz hoş gönderinizde İSKA'nı çağırın. Çünkü İSKA doğrudan çok profesyonel fotoğrafdır. İSKA alttan Xat İsmailov sayfasına girin. Əlaqa nömrəsi var orada. Şekillerinizi çektirin. Çünkü İSKA doğrudan profesyoneldir. Nur. Bak, görürsən ki bəzi müğənnilər o deyilə kolay şöhrətini dalayacaq qaçırlar. Şəbnəm dostumdur. Amma Şəbnəm gördü ki Əli Porməyinin mahnısı tutarlıdır. Tap, onu götürdü, oxudu. O mahnı patladı. Heç olurmu ki elə mahnı xoşuna gəlir götürüb oxuyursan? Abi, mən hədiyə elədim o mahnını. Amma yaxşı oxuyub onu. Pis oxusaydı verməzdi bəlkə həm də. Yaxşı oxuyub. Yaxşı müğənnidir. Amma sən olubmu ki hansısa popüler müğənnilərin mahnısını eşitmirsən, istəmirsən oxuyasan, amma bir az təkəbbürlü olmuşsan, demirsən ki, təkəbbürlü deyəndə ki, ehtiyat eləmirsən ki, oxuyaram birdən problem yaşayaram. Mən bir şey qeyd eləyəcəm. Yəni, olub yerli müğənnilərimizin arasında hətta elə bəstəkarlar olub ki, istəmişəm müraciət eləmək. Daha öncə, yəni, oxunulubdur mahnı. Amma sadəcə ehtiyat eləmişəm. Niyə? Çünki bir dəfə hətta xəbər də göndərdim. Yəni, at qazaldım, necə deyərlər? Bəstəkarda? Bəli. Sənə mahnı vermək istəmədi? Yox, oxunmuş mahnı istəmədi. Kimin mahnısıdır? Gənclərə, Tolik, mən bir şey deyim də. Kim oxumuşdu o mahnını, bura yaz. Mən posta bilim, yox, efirdə deməyəcəm. Yox, mənə maraqlıdır, kim oxuyub o mahnını ki, düz eləyib, verməyib. Adını deməyəcəm efirdə, məndə yalan yoxdur. Yazmayacağım, üzürlü sahib. Anlamadım. Mən bilmək istəyirəm ki, o düz eləyib, onu yoxsa yox. Bəlkə o müğənni, sən oxusun, sən müğənniyə deyəcəyim problem yoxdur. Röyanın ifasında mahnı istəmişdin? Yox, röya deyil. Ay, yox hanım. Yox, yox. Sadəcə bir şey qeyd eləmək istəyirəm. Bax, indi Şəbnəm xanım istəyib ki, Əlidən də mahnı razılığını da verib. Amma bizdə bilməm niyə eqoistləşmə gedir. Müğənnilərimizdə də... Bir deyil, sən popüler müğənnilərin mahnısını oxumaq istəmişsin, bəstəkar icazə verməyib, düz eləyib də. Müğənni icazə verməyib. Hə, düz eləyib də, onu müğənni deyib ki, mən mahnı oxumayacaq. Niyə, sən niyə? Çünki əli... Aa, köynə mahnılardır. Köynə solardır məncə. Hə, olardır. Bu təzə çıxanlar o qədər sənə aid deyil, amma ümumiyyətlə, bu təşəkkürü bilmirlər, bu zəhməti itirirlər. Təşəkkürü bilir ki, icazə alıb da. İcazə alıb da. Fərqi yoxdur, o bir dənə icazə alıb. Çox köylə Nurdan söhbət getmir, ümumiyyətlə deyirəm. Səhər onu saymayacaq, bir iki dənə mahnısı partlasın, eldildiniz. Səhər o adamı saymayacaq, onun bütün əziyyətini də unudacaq. Ona görə də bəlkə də bu problem. Yox, məncə hamını bir tərəzdə ölçmək. O gün elə Şəbnəmin ad günündəyəm. Baxıram, içəri bir iki nəfər gəlir. Heç inanırsız tanımıram. Nəki bir dənə mahnısı olub-olmayıb. Ay Allah, can güdənlə, nə bilim, köməkçiylə. Elə girirlər içəri, ulduz gəlir. Elə bilirlər ki, çəkinin qırağa. Jennifer Lopez atsız gəlib ora. Yabırçılıq deyilə şey olar. Sən kimi rəqib görürsən, məsələn, özümə bugün həm yaxşıqların arasında? Əlbəttə gənclərin arasında. Valla, mən suşi yeməklə gündəmdəyəm. Yox, onlar suşi yeyim, minax onlar. Yox, onlar yeyirlər. Gənclərə deyim, bir dəqiqə. Mən də suşi yeyirəm. Yox, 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 nə biləm, flan suşi, təşəkkür edirəm. Onlar şey popüler, onlar mühəni döyün. Onlar başqa. Onlar, bax, ad deyirəm sənə. Kimdir suşi? Yəni... Suşi addır, yoxsa nədir? Yox. Olar, sən popülerlərdən danışmasın. Axı, bu o qədər də... Yox, öz yaşıdlar arasında istəyəm. Yox, mən bir şey deyim. Nur axı demir ki, mən... Gənclər arasında, məsələn. Mən gənclər arasında bir şey demirsə, Türkan... Favoritin kimdir vəbşə müğənnilərdən? Favoritin. Dinləyirsən. Kimi dinləyirsən? Məsələn, Günay təzə çıxanda demişdi ki, mən ən azı röya olmalıyam. Günay İbrahim dedi. Olmalıyam, hələ də olmalıdır. Mən Günayı çox bəyənirəm. Hələ olmalıdır, röya deyil axı. Mən çox bəyənirəm. Qurban ol, röya bugün... Aranjmanları da çox yüksək səviyyədədir. Bax, bunlar sən bir söz deyin, Vasif. Mən röyanın vəkili deyiləm, röya ilə işləmirəm. Röya ilə axırıncı 15-20 gündə danışmıram, necə vaxtım yoxdur, işlərim var. Bugün röya illərlə də
Bir ilə filə çıxmırdı. Çıxmırdı bu adam filə. Röya neçinə fayda sənə toya düşür? Öyle her toyunda düşür. Ayda bir 10 dənə toyun var. Şürürlər. Bir ayda bir 10 dənə toy eltonun vardı. İndi yalan demir ki bir. Şürürlər olsun. Sizin indi ola bilər Röya biraz az düşə bilər toylara. Çünki düşür, düşür. Bu günləri her toy eləmək istəyən toyda Röyanı görmək istəyir. Bizim auditoriyadan söhbət gedir ha. Mən özümü deyirəm. Mən o bursları Şəbnəm Gül olan toyları demirəm. Bir dəqiqə. Mir Yusif, Zülfiyə Xanbabayeva, Aygün Kazımova. Bəli. Yəni bunları görmək istəyir. Eyüb Yaqubov, Ədalət Şükürov. Bunları görmək. Bu gün Röya kimsə deyə bilər mənim mahnım Röyadan çox izlənilib. 15 milyon Xumar Qədimova. Xumar Qədimova qıstası. 15 milyon izləmə bilər. Keçən dəfə məsələ görürəm, amma mən onu çox istəyirəm. Niyə görmür? Xumar xanım, mən burada nəsə bir söhbət edirəm, onun haqqını izləyib. Mən Xumarı çox istəyirəm, Xumar bilsin bunu. Xumara dəyər verirəm, Xumarın səsini də sevirəm. Diksiyasını da sevirəm mənlə. Canımsın, incəyib, canım sağ ol. Sənətini də sevirəm və demək olar ki, hər olduğum toyları... Mən müğənni haqqında danışmayayım efendim. Ki, mənlə incəyəcəyib. Məndən də incəyib, bəlkəm də. Amma mən keçən dəfə onun tərəfini tutdum. Belə ki, ona ehtiyacı yoxdur tərəfin kimisi tutsun. Mənim də valla heç bir müğənniyə yalvarıb efirmə gətirməyə ehtiyacım yoxdur. Yəni, mənim verilişim 8 aydır Xumar xanımsız da, bura gəlməyən müğənnilərsiz də. Ədalət Şükürov efirmə gəlmir. Valla mənim efirim reytingi Ədalət Şükürov siz də verir, Xumar xanımsız da verir. Yəni, mən kiməsə durub, küsüb mənlə, bir dəfə bir nəsə burada söhbət olub, inciyib. Ədalət mənim dostumdur, şəxsən bayramında təbii danışmır, amma efirə görə məndən küsmür. Mən efirdə heç kimi başımın tacı eləməyəcəm. Başa düşürüz, mən taj edirəm biznes kimi. Nasperi Dostəliyevanı ki, sənətlər çalışır, bilir çünki. Amma Xumara da hörmətim böyüdür. Amma eşitmişəm ki, inciyib məndən. Niyə inciyib? Toy verəm deyə heç məndən incimirsiniz, zəng vururam. Toy verirəm, inciyirsiniz, canınız sağ olsun. Xumar haqqında şeylər. Tək Xumar, yox, Xumarın xətini çox istəyirəm. Mən çox istəyirəm. Amma Xumar mənim üçün, yəni mən Xumara qibdə eləyəsi adam deyiləndir. Yəni Xumar bəyəm mənim üçün. Şövkət Ələkbərov deyir ki, Xumar Qədimovadır, amma xətrini çox istəyir, onu mən də. Mən Xumarın evində olmuşam. Batısı ilə dostum, eşitmişəm ki, deyib ki, o mənim adımı kimlərləsi yanında çəkir. Ölkədə heç bir müğənni toxunulmaz deyil. Xumar xanım, heç bir müğənni Zeynəb xanımdan başqa, çünki millət vəkilidir. Heç bir müğənni statusundan fərqli olaraq toxunulmaz deyil. Əgər mən burada Aygün Kazımov haqqında danışıramsa, Bülent Dadaşov haqqında danışıramsa, Xumar Qədim, Xuraman Fidan Qasımov haqqında danışıramsa, mənimcə heç bir müğənni toxunulmaz deyir ki, ay, onun haqqında danışmaq olmaz. Belə kural yoxdur. O kuralı özünüz üçün qoyun ki, mənim haqqımda. Mənə qadağa da qoya bilməzsiniz. Mən prodüster olanda istədiyim müğənni haqqında danışmışam. Danışacağım da ürəyim. Nəsə görsəm danışacağım mütləqdir. Qıza sual verdim, yarım çıxdı qaldı. Qoymadım. Xumarı demirəm bunu. Var müğənnilər deyir ki, bizdən danışır orada danışması. Bəzi pedaqoqlar gəlir burada deyir ki, məndən efirdə tutub məndən şikayət edirlər, mənim proqramın rəhbərimə. Mənim ağzımı kimə bilməyəsiniz ki? Hə, başa düşdüm. Nur. Qoy sualıma cavab ver. Suala cavab ver. Mahnı alacağım səndən. Oradan ora gedirik, buradan bura. Qoy bir suala cavab ver. Siz də görürüm. Sual bir odur. Kimi ümumiyyətlə dinləyirsən? Kimi dinləyirsən? Istəyirsən? Mən dinləyirəm. Aygün Kazımova, Röya, Natavan, Həbibi. Nata hamilədir bilirsiniz də. Hə, inşallah. Sağ salamat balasının qucağına alsın. İnşallah. Yəni... Tünzələ qəlbəyi dinləyirsən? Əlbəttə. Gəlin həftə efirimizin qonağı Tünzələ xanıma qayıbadır və möhtəşəm gəlməyində danışacaqlar. Mən çox bəxtəbər aparıcılardanam ki, bir ildən artıqdır ki, Eyüb Yaqubov heç bir efirə çıxmırdı, xalq artısı oldu. Mənə gəldi, Zülfiyə xanım mənim efirimdə oldu. Yəni, burada, yəni, axır neçə ildir. İndi Tünzələ xanım efirlərə bir riski çox çıxmır, bizə gəlir və doğrudan da zövqün çox yaxşıdır. Rəqib nəyə görə demirəm? Çünki vallahi mən bu bir ildə istəyirəm biri göstərsin mənə ki, gənc müğənnilərin arasında kim mənim qədər toyları Moskvaya gedir, indi 3 gündə almaq toyda mahnıları çıxardıbdır. Yeni, mən davadalaşla gündəmdə qalmaq istəmirəm, Türkan xanım. Mən düz işlərlə, zarafatla. Hamı bunu deyir, gəl. Mən deyirəm. Çıxmaz
Bayağı Türkan'daki geçer mahnılar deyir, oxuyuruz deyir. Çok geçer mahnı. Bu mahnı bu arada İran... Musiqi təsirin var da. Yox, geçen dəfə də o sualı vermişdi, tolik yoxdur. Ama sen Allah öldürsün Gülnarəni orada. Ama sen Allah sen öldürsün Gülnarəni. Var idi. İnşallah gelen sefer gelen de olmazsan. Ben ümumiyyətlə Gülnarədən incidim ki, oyun deyənə qədər bilmir ki, mən... Ay sağ ol, mən dedim, deyir ki, tamaşaçının sualıdır. Gülnarəm fikir qalıb Ağa Kerim'in yanında göndərəcəm bunu. Mən sevmir Gülnarə, mənim məşğul. Yalan deyirsən, sevir. Onun oğlanı anasından çox mənə istəyir. Soruşunu tölür demişdim, yaxşı başa düşdüyün Nuru. Məni başa düşdüyü, məni bilmədi, zeyb yoxdur Gülnarə xanım derim, Vasif. Müəllim o boyda klip çəkdirib atamadım. Gözündən gəlsin, günlərə sən mahnı verir bir anonsda. 5 ildir artıq. Bas, şimdi bilmiyor, böyle yazın neyləsin ki? Düşdüm qara siyahısına. Qulaq az. Vasif, amma yaxşı müğənnidir. Canlı da oxuyayım, bu sizin lazımdır, mən bilirəm. Toylara gedir. Yox, yenini elə canlı oxumağa özü oxuyub da, başqa da adam oxuyub. Ümumiyyətcə, biz siz necədir? Deyirlər ki, bir canlı oxuyorum, bunu mən oxumuşam da, qurban olmuşam. Bunu mən oxumuşam. Mən Zaur'u deyirəm, mən Zaur'un yerini olsam 5'te 5. Heç qoymaram mahnı oxusun. Çünki akşam 7'de hamısını səsi işləyirik, gəlsinlər canlı oxusunlar. Olmaz, niyə də olmasın ki, normal. Olmalıdırsa oxumayacaqsa, bir azdan oxuyacaqsa. Oxuyum da elə bu dəyə oxuyum. Yox, indi yox, gözləyəm. Əli,
Dostların var mı? Uje tapır show biznesi dostlaşırsan gördüm vasi falan da meyri var mı ki senin dayak olan dostlar yani yalandan yok. Bəli var. Var. Onda deməli köçmüsən bura. Əli burada yaşayır biləsən. Burada da yaşayıram. Orada gedir gəlir. Hə, gəl gedirlər. Toylar var, şükürlər şey yaxşıdır. Türkan, maraqlı açıqlamaları olur. Məsəl bir jurnalist kimi maraqlandırır. Mən danışdım, o bizim News 20 Letters Holding-ə gələcək. Biz orada onunla müsahibə eləyəcəyik. Türkan, bu günləri bax sizin saytda gəlirlər, məsəl görürsən ki, deyir ki, məndən müsahibə aldı, məsəl üçün. Alırsan indi sən orada Azər var, orada Sima var, hamısını salamlayırıq. İndi Ruhi də ki, dostumuzdur deyə demirəm. Yəni, bu komanda ekibi sənə həval edib yığmağa, çünki bu işdə sən də çalışmışsa ən yaxşısı olsun. Bəli, şükürlər, olur mu ki, bir şey yazırsınız və sonra araşdırırsınız ki, bu səhvdir və o müğənni danlayırsan ki, sən yalandan niyə bu sözü demirsən? İkinci dəfə o müğənniyə inanmırıq da. Da, ondan müsahibə alırsınız. Alırıq, təbii ki. Biz kimsə boykot eləməklə onun sənəti dayanacaq, nə bir şey. Yəni, mən belə şey anlamıram. Mən danışmadığım müğənlər var. Zəhrəyə söz atdın? Yox, Zəhrəyə niyə söz atıram? Barışdır Zəhrəyə ilə. Mən heç kimlə dalaşmamışam. Amma sən məncə ondan həm böyüksən, həm stajın da çoxdur. Yox, yaşı məndən böyükdür, mənim stajım ondan çoxdur. Stajın ondan çoxdur. Yəni, məncə... Bax, hərdən incirlər Türkanla. Amma deyirlər, Türkan mənim haqqında belə yazdı, belə dedi, belə. Mənim haqqında nə yazmır? Nə qədər tərif edir? Niyə mən çıxıb sənin efirində də iradımı bildirmişəm Vasifinin bana ki, o Fatımaq da dediyi şey xoşuma gəlməmiş. Müğənnəmiz var ki, adları doğrudan bax, deyir ki, biz hədiyə olaraq sizə, toya, bunları da verə bilərik. Yəni, Fatımə zəhməti ilə qazanan qadında o mən pis olmuşdum, çünki o əziyyət çəkir. O mənə toxunmuşdu bir qadın olaraq. Ona görə mən fikrimi, yəni dedim fikrimi. Normal bir şeydir, yazırıq da, niyə ancaq tərif eləməliyik axı? Belə bir qanun yoxdur heç arda. Heç bir jurnalistdən heç kim inciməməlidir. İnciməməlidir? Əlbəttə inciməməlidir. Nətər olur, yaxşını zəng eləyirsən ki, filan yerdə konsert verdim, bunu yaz, göndərirsən bütün günü klipi göndərirsən. Amma bir dənə pis şey yazan kimi bütün o, hər şey unudulur. Mən reklam arası canlı bir muğamaqdım, heç bilmirdim Türkan xanım çəkdiyini. Məsələn, görürüm, çəkdi, paylaşdı. Belə ki, oxumalısan da, çünki müğənnəsə sənətkarlar var, sizin gözəl səssiz var. Mən niyə durum sizlə sənət söhbət edeyim? Amma elə şey olar ki, sizin hansısa hərəkətiniz yanlış olar, kimisə cəmiyyət içində təhqir eləyərsiniz filan. O kəmər söhbəti də çox böyümüşdü. Onun mənim fikir bildirmək haqqım vardı. Amma mən durub deyə bilmərəm ki, siz mahnı oxuyub sırqamda düşsün. Qulağın cingilici danışırlar. Mən hər birinizə təşəkkür edirəm. İnşallah gələn səfər gələndə proyektlə gəl. Deyirsən, nə proyekti bilimdə nədir? Yaxşı, sabah Moskvaya gedirsən, 3 gün oradasan, gələndə mənə publik deyəcəyim, 50 rubldur, baha döyür ona. Əli, mahnın xeyirli olsun, mən əminəm ki, yaxşı qarşılanacaq, çünki sən onu yaxşı mənada oxumuşsa, Türkan, sağ ol, uğurlarımız bol olsun. Biz belə baxanda bir yerdə duracaq, bir holdingin əməkdaşlarıyıq, deyirsən, mən Türkiyədən az maaş alıram, pul almayacaq orada. Mən rüqda alıram, Vasif, çox sağ ol, siz sağ ol. Var ol ki, gəldin, amma Vasifdən istirəm axırda. Canlı ifa alım, səhər-səhər canlı-canlı. Oxusun, doğrudan canlı daha gözəl. Buyur. Ömrə manət yer eyləmək olmayaz, bəlaya yüklün başı dəyməsin, eyb etməyəz insan müsal alçalda, gözümüzə kədər yaşı dəyməsin. Bəhməni ağlasın bir el gözəlin, vay vay. Bəhməni ağlasın bir el gözəli, çünki daşa dəydi, eşkin əzəli. Qoy, məni doğrasın bir loğman əli, amandır yaramay, naşı dəyməsin. Səhər-səhər bağa gidib, səhər-səhər bağa gidib, nə bağ bildi, nə də bağban, nə bağ bildi, nə də bağban, nə bağ bildi, nə də bağban. Əl uzadıb bir gül dərdim, əl uzadıb bir gül dərdim, nə bağ bildi, nə də bağban, nə bağ bildi, nə də bağban, nə bağ bildi, nə də bağban.
bağın bərəsinə qaçdım. Süsən sürbünə dolaşdım, süsən sürbünə dolaşdım. Bağban, nə bağ bildi, nə də bağban. Dedim bu bağa cəv gedir, dedim bu bağa cəv gedir. Çiçəkləri tazə tərdir, çiçəkləri tazə tərdir, çiçəkləri tazə tərdir. Yarım mənə bu səvirdi, yarım mənə bu səvirdi. Nə bağ bildi, nə də bağban, nə bağ bildi, nə də bağban, nə bağ bildi, nə də bağban. Əziz dostlar, hər şey daxil verişini izləyə bilməmişsiniz. Heç bir narahatçılığa səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olun və hər şey daxildə nə baş verir, bunları evinizdə, ofisinizdə rahat izləyin.